Salam əsgərcilərim, bu gün mən sizə Cüvən nəşriyyatına aid 11-ci sinif 2020-ci il nəşri buraxılış imtahanına hazırlaşanlar üçün bir məhsullu tənliklər və məsələlər mövzusunu izah edəcəm. Uğurlar arzu verirəm hər birinizə, diqqətlə qulaq asın ki, dərsi yaxşı mənimsəyəsiniz. Demək, gördüyümüz kimi bir məhsullu tənliklər və məsələlər mövzusunda kitabda sizə qaydalar şəklində veriblər. Mən bu qaydaları istəyirəm özüm sizə izah edeyim ki, testləri işləyəndə çətinlik çəkməsiniz. Ona görə uşaqlar izaha diqqətlə qulaq asın. Çox xahiş edirəm. Ümumiyyətlə başlayaq tənliyidən. AX bərabər B şəklində deməli xətti tənliyi izah edəcəm sizə. Burada X-i necə tapırlar? Bilirsiniz ki, dəyişənə olan bərabərliyə tənlik deyilir. X'i tapanda B böl A. Yəni, bərabərliyin sağ tərəfindəki cavabı bölürük X'in əmsalına. Və burada yadda saxlayaq ki, 3 hal mövcuddur. Birinci hal ondan ibarətdir ki, A da bərabər 0, B də bərabər 0 olarsa, bu tənliyin sonsuz sayda həlli var. Yəni, AX bərabər B şəklində tənliyin A da 0, B də 0 olanda sonsuz sayda həlli var. Nəyə görə? Ona görə ki, 0 vurulsun, x bərabər də 0. Burada x-in yerinə istənilən ədəd qoysaq, bu bərabərlik həmişə doğru olacaq. Çünki 0-ı 5-ə də vursaq 0 eləyir, 0-ı 10-a da vursaq 0 eləyir, 1000-ə də vursaq, milyona da vursaq. Yəni burada x, uşaqlar, sonsuz sayda həlli var. Yəni hər şey ola bilər. İkinci hal ondan ibarətdir ki, A bərabərdir 0, lakin B bərabər deyil 0. Yəni B 0-dan fərqli olarsa, burada belə bir hal yaranır uşaqlar. 0 vurulsun x bərabərdir B-yə. X-i tapsaq əgər B bölünmüş 0. Yəni hər iki halda bunun həlli yoxdur. Nəyə görə həlli yoxdur? Ona görə ki, 0-ı nəyə vursaydıq elə 0 eləməli idi. 0-dan fərqli bir ədədə bərabər ola bilməz axı bu hasil. Yəni 0 vur 5 bərabərdir 8 ola bilməz. 0 vur 5 elə 0 olmalıdır. Və yaxud x-i buradan tapmaq istəsək, b-ni 0-a bölsək, biz də bilirik ki, 0-a bölmək yoxdur. Ona görə bu tənliyin həlli yoxdur. İkinci hal ondan ibarətdir ki, a 0, b 0-dan fərqli olduqda tənliyin həlli yoxdur. Üçüncü hal ondan ibarətdir ki, a 0-dan fərqli olarsa, bu tənliyin yeganə kökü var. Yəni bir həlli var. Həqiqətən də biz bunu həll eləmək istəyəndə belə eləyirik. Ümumiyyətlə, xətti tənliyi yazılandakı AX bərabərdir B. Burada mötərizədə yazmaq lazımdır ki, A 0-dan fərqlidir. Çünki A 0 olsa, yəni B də A 0-dan fərqli olarsa, bunun demək kökü olacaq. Yox, əgər A 0-a bərabər olsa, iki hal mövcuddur. Ya B-də 0 olmalıdır ki, bunun sonsuz sayda həll olsun, ya da B 0-dan fərqli olarsa, bunun həlli olmaz. Aydın da mı? Yəni bu üç halı xahiş edirəm ki, yadınızda saxlayasınız. Dəfələrlə dedim, yəqin ki, yadınızdan çıxmaz. Çünki uşaqlar bizə test təqdim eləyəcəklər ki, belə mürəkkəb tənliyi olacaq. Deyəcək ki, x-in hansı qiymətində və yaxud a-nın hansı, a parametrinin hansı qiymətində bu tənliyin sonsuz sayda həlli var. Siz bilməlisiniz ki, x-ləri bir tərəfə, ədədləri bir tərəfə yığıb, x-in əmsalını da sıfıra bərabər, bərabərliyin sağ tərəfindəki hissəni də sıfıra bərabər eləməklə onun kökünü tapmış olarsınız. Yəni qiymətini tapmış olarsınız. Və yaxud deyər ki, A-nın hansı qiymətində bu tənliyin həlli yoxdur. Onu da bilməlisiniz ki, X-ləri sol tərəfə yığmaqla X-in mötərizə xaricində çıxarılıb, əmsalı sıfıra bərabər, sağ tərəfi isə sıfırdan fərqli etməklə bunun kökü olmadığını araşdırmaq lazımdır. Yəni bu şəkildədir uşaqlar. Düşünürəm ki, buna aid olan izahı tam qavramış oldunuz. İndi keçirik yəni kvadrat tənliyə. AX kvadratı üstəgəl BX üstəgəl C bərabərdir 0 şəklində olan tənliyə deyirlər kvadrat tənliyi. Gördüyümüz kimi X-in yəni qüvvətində 2 olduğuna görə bu kvadrat tənliyi adlanır. Uşaqlar, bu kvadrat tənliyində deməli A 0-dan fərqli olmalıdır ki, bu kvadrat tənlik olsun. Çünki A 0 olsa, burada BX plus C olar ki, bu artıq bayaqçı xətti tənliklə heç bir fərqi olmaz. Yaxşı mı? Ona görə kvadrat tənlik olması için A mütləq 0-dan fərqli olmalıdır. İndi onu araşdıracağıq ki, yəni
Bu tənliyin həll eləmə qaydası necədir? Ümumiyyətlə, burada hansı hallar mövcuddur? Gəlin yaxından tanış olaq sizinlə. Ax kvadrat plus bx plus c bərabər 0 şəklində tənlik oldu kvadrat tənlik. Buna deyirlər çevrilməmiş kvadrat tənlik və tamdır. Gördüyümüz kimi hər üç həddi var. Əmsallar burada A'dır, B'dir və C'dir. C'yə də deyirlər sərbəst hədd. Necə hədd? Sərbəst hədd. Yəni yanında X yoxdursa, dəyişən yoxdursa, o sərbəst hədddir uşaqlar. Bunun diskriminant vasitəsilə həll edirlər. Yəni həll yolu belədir. B kvadratı minus 4AC. Burada 3 hal mövcuddur. D 0-dan böyük olanda, yəni birinci hal, D 0-dan böyükdürsə, bunun 2 müxtəlif kökü var, əziz uşaqlar. 2 müxtəlif kökü var. İkinci hal ondan ibarətdir ki, D bərabər də 0 olarsa, D bərabər 0-dırsa, uşaqlar, bunun 1 kökü var. 1 kökü var və ya deyirlər ki, 2 bərabər kökü var. Yəni, bir-birinə bərabər olan 2 bərabər kökü var. Üçüncü hal ondan ibarətdir ki, D 0-dan kiçik olarsa, tənliyin kökü yoxdur. Aydındır mı? Yəni, bax, bu üç halı da yadda saxlayın ki, sizə lazım olacaq. İndi gəlin görə bu kökləri necə tapırlar. Demək, bizə verəcək məsələ şəklində, yəni misal şəklində sual belə qurulacaq, bir kvadrat tənliyi veriləcək və deyəcək ki, x-in hansı qiymətində və yaxud bərabərsizliyi də ola bilər, bilmirəm. Deyəcək, x-in hansı qiymətində bu tənliyin 2 bərabər kökü var. Bərabər kökü söhbəti varsa, D bərabər 0 halını araşdıracaqsınız. Desək ki, 2 müxtəlif kökü var. D böyüdü 0 halını araşdıracaqsınız. Desək ki, kökü yoxdur. D 0-dan kiçikdir halını araşdıracaqsınız. Yaxşı mı? Yəni, bunu da yadınızda saxlayın. Köklər necə tapılır, əziz uşaqlar? Kök bu şəkildə tapılır. X1, X2 bərabərdir. Mənfi B plus minus kök hatta D bölünmüş 2A. Yəni, burada x1-i ayrı-ayrılıqda tapsaq, x1 bərabərdir mənfi b plus kök hatta d bölə 2a, x2-ni də tapsaq, mənfi b minus kök hatta d bölə 2a. Yəni, köklər də bu şəkildə tapılır. x1, x2, bax, bu şəkildə tapılır. 2 müxtəlif kökü olanda, bax, bu halları araşdıracaqsınız. 2 bərabər kökü var deyəndə, burada yadımızda saxlayın. x1 bərabərdir x2-yə. Və bu düsturda D-nin yerinə 0 qoysa, axı D 0-dır, D 0-dırsa, bu düsturda D-nin yerinə 0 qoysa, bu hissə olmayacaq. Tənliyimiz hansı şəkildə düşdü, yəni tənliyimizin kökü? X1, X2 bərabərdir, mənfi B bölə 2A-ya. Yəni, birbaşa bu kökləri tapmış olacaqsınız. Burada da kökü yoxdur deyənə heç nə tapmayacaqsınız. Aydındır mı? İndi gəlin, AX kvadratı plus BX plus C bərabərdir. Sıfır şəklində çevrilməmiş kvadrat tənliyi çevrilmiş kvadrat tənliyə gətirək. Çevrilmiş kvadrat tənliyi nə tər olur? X kvadratının əmsalı 1 olmalıdır. Yəni, o halda ona deyirlər çevrilmiş. Burada 1 yaratmaq üçün hər tərəfi A-ya bölədik. Nəyini riyaz uşaqlar? Hər tərəfi A-ya bölürük. Böləc. Bölsək, A-nı A-ya böləndə heç nə qalmadı. X kvadratı plus B böl A, X plus C böl A bərabər də 0. Bax, buna deyirlər çevrilmiş kvadrat tənlik. Əziz uşaqlar, çevrilmiş kvadrat tənlik. Çevrilmiş kvadrat tənlikdə yadda saxlamaq lazımdır ki, köklər cəmi həmişə mənfi B böl A-ya bərabərdir. Köklər hasili isə C böl A-ya bərabər. Yəni, bunu bu şəkildə də əzbərləyin. İndi V teoremini də yazacaq, o şəkildə də əzbərləyin. Bəzən uşaqlar V-tə qaçırlar, bəzən elə buradan da B-ni A-ya bölməklə tapa bilərik. Yəni, bu nə deməkdir, uşaqlar? Məsəl üçün, belə deyək, sizə verilsə ki, 2x kvadratı üstə gəl 9x çıxılsın 16, bərabər 0 şəkildə bir kvadrat tənliyi. Məsələn, deyir ki, köklər cəmini tapın. Bunu avtomatiksiz yazmalısınız. X1 plus X2 bərabərdir, mənfi 9 böl 2. Və salam, yəni artıq hesablamağa, aparmağa ehtiyac yoxdur. Çünki köklər cəmi nədir? Mənfi B böl A. Yəni, ortadakı həddin əmsalının əksi bölünmüş
birinci həddin əmsalına. Yaxşı mı? Köçlər hasilində soruşsa, S böl A, yəni mənfi 16 böl 2. Bu da eləyir, mənfi 8, bunu da hesablasaq daha dəqiqin, mənfi 4,5 olduğunu almış olarıq. Aydındır mı? Yəni burada nə varsa, neçədirsə, buradakı hədlərin hər birini həmin ədədə bölürük. Bunu ikinci yolla da eləmək olar, əziz uşaqlar. Çevrilmiş kvadrat tənliyə gətirərsiniz, əvvəlcə. 8 bərabər 0. Sonra buradan da çox aydınlıqla görmək olur ki, köklər cəmi mənfi 4,5-dir. Köklər hasildə mənfi 8-dir. Yəni, bunu da anlatmış olduq sizə. Yəqin ki, başa düşdünüz. Aydındır mı? Çevrilmiş kvadrat tənliyidə avtomatik bunun əksin və bunun özünü götürürsünüz. Çevrilmiş kvadrat tənliyi nədir? X kvadratının əmsalında 1 olanda. Yəni, burada heç nə olmayanda, loru dillə desək. Lakin burada 2 və fərqli də, yəni birdən başqa hansı ədəd olsa, o zaman buradakı hədləri həmin ədədə bölürük. Yaxşı və sonra götürürük köklər cəmi və köklər hasilini çaşdırmayın əziz uşaqlar. Çünki testdə belə çaşdırıcı suallar da olur. İndi biz bunu böldük və bu şəklə gətirdik. İndi gəlin uşaqlar. Burada B bölünmüş A-ya 1 P, C bölünmüş A-ya da bir Q desək, yəni Q əvəzləməsi aparsaq, gəlin görək nə hala düşdü bu tənlik. X kvadratı plus Px plus Q bərabər də 0 şəklində bir tənlik aldıq ki, burada V teoremi ondan ibarətdir ki, köklər cəmi əks işarə ilə ortadakı həddin əmsalına köklər hasili sərbəst həddə bərabərdir. Yəni, buna da deyirlər uşaqlar, Viet teoremi. Yəqin ki, eşitmişsiniz məşhur Viet teoremini, yəni alimin adı ilə bağlıdır. Teoremi Viet kəşf etdiyinə görə onun adını veriblər bu şəkildə. Yəni, bundan da az öncə göstərdik, yenə də istəyirsiniz yazaq. Məsəl üçün, bu şəkildə tənliyidə köklər cəmi. Demək, mənfi 5-dir, köklər hasili mənfi 6-dir. Uşaqlar, gəlin, indi bunun köklərini tapmağı sizə öyrədim. O hansı iki ədəddir ki, vuranda mənfi 6 edir, toplayanda mənfi 5? Yadda saxlamaq lazımdır ki, əgər hasil mənfidirsə, demək, kökün biri mənfidir, biri müsbətdir. Yaxşı mı? Vuranda 6 edən ədədlər, uşaqlar, 1 ilə 6-dir, demək, 2 ilə 3-dir. Lakin mənfidirsə, ya bu mənfidir, bu müsbət. Və yaxud əksinə, deməli, bir müsbətdir, mənfi 6. Sonra ya bu mənfidir, bu müsbət və yaxud da əksinə. Və bu şəkildə 4 hal mövcuddur, düzdür mü? Yəni, siz bunların hamısını araşdırırsınız, amma beynimizdə. Fikirləşək ki, vuranda mənfi 6 eləsin, toplayanda mənfi 5. Biz də demişik ki, biri mənfi, biri müsbət olan ədədləri toplayanda böyükdən kiçik çıxılır, böyün işarəsi qoyulur. İndi gəlin düşünək, hansı ədədə çıxanda 5 eləyir? Təbii ki, bunlar gedəcək, 6 ilə 1 qalacaq, düzdür mü? Onları çıxanda 5 eləyən hansıdır? Yəni, mənfi 5 eləyən, demək, birinci hal. Demək, birinci 1-dir, ikinci mənfi 6. Fərqi yoxdur, dəyişəndən yerini dəyişə də bilərsiniz. Buna mənfi 6, buna 1 də verə bilərsiniz. Əsas odur ki, ədədlərin biri 1-dir, biri də mənfi 6. Yaxşı mı? Məsələn, digər birini tapaq. X kvadratı plus 5x tutaq ki, plus 6. Məsələn, eyni demək olar ki, çox oxşuyurlar. Lakin burada mənfidir, burada müsbətdir. Bunu necə yazacaq? X1 plus X2 bərabərdir mənfi 5. X1, X2 bərabərdir 6. Gördüyü uşaqlar, hasil müsbətdirsə, demək köklər eyni işarəlidir. Ya hər ikisi müsbətdir, ya hər ikisi mənfidir. Baxırıq onda cəmi. Cəmi mənfidirsə, demək köklərimizin hər ikisi mənfidir. Çünki mənfi ədədlərin cəmini toplayanda toplayırıq, qarşıya mənfi qoyuruq, deyə uşaqlar. İndi o hansı iki ədəd idi ki, vuranda 6 eləyən, toplayanda 5? Təbii ki, 2 ilə 3. Düzdür mü? 2 və 3. Vuranda 6 eləyir. Toplayanda mənfi 5 eləmək üçün bunların qarşısına nə atırıq? Mənfi atırıq. Demək köklərimizin biri mənfi 2-dir uşaqlar, o birisi də mənfi 3-dür. Bu şəkildə. Üçüncü halı da var bunun. Məsələn, x kvadratı minus 5x plus 6. Orada da toplayanda 5 eləyir, vuranda 6 eləyir. O da ki, aydındır ki, 2 ilə 3-dür avtomatik. Yəni, ən sadə versiyası budur. Yadda saxlayın. Demək, uşaqlar, burada mənfi olanda, belə deyək,
Əslində fərqini tapmış olursunuz. Beşiyəni hansı iç ədədin fərqini elə fikirləşin. Lakin burasında müsbət olanda ortadakı nəmşə cəmin fikirləşin. Cəm də fikirləşəndə əksi də. Yəni burada müsbət desə köklər əksi mənfi olacaq. Burada mənfi desə köklər əksi müsbət olacaq. Yəqin ki, bunu da başa düşmüş olduz. Yaxşı mı? Yəni bundan çox misallar çəkmiyorlar. Sadəcə vaxt getməsin deyə mən biraz qısa şəkildə izah eləməyə çalışıram. Ve testlerin üstünde de izah edin de daha aydın başa düşeceksin inşallah. Bir de var uşaqlar bunun yani böyle bir hal kaldı ki onu araştırmadık. Onu da araştıracağız sonra geçecek testlerimize. AX kvadrat plus BX plus C beraber 0 şeklinde tənlikde misal məsələ verir bize ki tutaq ki M'in hansı qiymətinde nə bilim C'nin hansı qiymətinde bunun hər iki kökü sıfırdır. Nə bilim, yalnız bir kökü sıfırdır. Bax, o şərtlər daxil olanda bu misalı necə araşdırırıq, sizə onu öyrədim. Yadda saxlayın, bu dedik ki, tam kvadrat tənliyidir. Necədir uşaqlar? Tam. Tam kvadrat tənliyidir. Yəni, tam kvadrat tənliyi olması üçün bunun 3 həddi olmalıydı. 3 dənə var. Kvadrat olmalıdır. Təbii ki, A0-dan fərqlidir olmalıdır burada dediyimiz kimi. İndi baxırıq, araşdıraq ki, natamam kvadrat tənliyi nədir? Baxın, AX kvadrat plus BX bərabər 0. Yəni, burada C 0 olsa, AX kvadrat plus BX bərabər 0 şəklində düşər ki, buradan X-i çıxarsaq mötərizə xaricinə, AX vurusun AX plus B bərabər 0 şəklində düşər. Burada kökləri araşdıranda hansı sıfırdırsa hər bir kökü ayrı-ayrı sıfıra bərabər eləmək lazımdır da bilirsiniz. Deməli, buradan da B-ni keçirsək sağa, X-i tapanda mənfi B böl A. Deməli, bunun bir kökü budur, bir kökü bu. Gördünüz, bir kökü nə oldu? Sıfır. Demək uşaqlar, buradan belə bir nəticə çıxdı ki, C bərabər 0 olduqda, C, yalnız C 0 olduqda, deməli, tənliyin yalnız bir kökü sıfıra bərabərdir. Yaxşı mı? Bunu yadınızda yaxşı saxlayın. Deməli, C sıfır olduqda tənliyin yalnız bir kökü sıfıra bərabərdir. İkinci halımızı araşdıraq. İndi AX kvadrat plus BX plus C şəklində tənliyi də C-yə də sıfır verək, B-yə də sıfır verək. Hansı şəklə düşdüyüz uşaqlar? Bu şəklə düşdü. Biz burada sıfırı A'ya bölən olsa sıfır eləyir. X kvadratı sıfırdırsa, X1, X2'ye bərabər o da sıfırdır. Buradan belə bir nəticə çıxdı ki, B də sıfır, C də sıfır olduqda, deməli, tənliyin hər iki kökü sıfıra bərabərdir. Aydındır mı? Yəni, bunu da yadınızda saxlayın, əziz uşaqlar. Demək, C 0 olduqda tənliyin yalnız bir kökü 0-a bərabərdir. Siz ancaq sərbəst həddi 0-a bərabər eləyəcəksiniz bu şəkildə olanda. Sual yox, əgər sual verilsə ki, hər iki kökü 0-a bərabərdir. Siz C-ni də, B-ni də 0-a bərabər eləyin. Uşaqlar, burada yadımdan çıxmışkən qeyd edeyim ki, B 0-dan fərqlidir halı da, yəni olmalıdır. Çünki bəzən C-nin 0 olan halını tapırlar. Sonra orada tənliyi də yerinə qoyub yoxlamırlar. Orada B-də sıfır olanda bu tənliyi ödüyür axı. Yəni bu şəkildən keçir bu şəklə uşaqlar ona fikir vermirlər. Ona görə də bilin ki, yalnız bir kökü sıfıra bərabər olanda B sıfırdan fərqli olmalıdır. Yaxşı mı? Bunu da yadınızda saxlayın. Üçüncü haldakı AX bərabər plus BX plus C bərabər də sıfır. Burada B də sıfırdan fərqli, C də sıfırdan fərqli olarsa, bu yəni heç bir kökü sıfırdan, yəni sıfıra bərabər olmayacaq. Yəni hər iki kökü, belə deyək, hər iki kökü sıfırdan fərqli olacaq. Aydındır uşaqlar? Bunu da qeyd edin. Yəni daha yaxşı yadınızda saxlamaq üçün belə uzaqlaşdıraq. Bax bu üç halı skrində eləyib yadınızda saxlaya bilərsiniz. Xahiş edirəm. Dərslərimə çox diqqətlə qulaq asın ki, çox yaxşı qavranmış olarsınız. Belə. Ümidvaram ki, hər şey dedim. Bir şey qaldı orada demədiyim. D1 var uşaqlar. D1 nədir? Yəni ki, o hesablama çox böyük olanda D1-dən istifadə edirlər.
AX kvadratı plus BX plus C şəklində tənliyidə demək B 2K olanda, yəni buradakı əmsal 2-yə bölünən olanda K-nı tapsaq B böl 2-dir də, düzdür mü burada? Yəni K-nı elə tapırlar, D1-i belə tapırlar. B böl 2-nin kvadratı çıxılsın AC və ya K-la da yaza bilərik ki, D1 bərabərdir K kvadratı çıx AC. Və bu, görsünüz, əsl düsturdan fərqlənir. Orada B kvadratı çıx 4 AC idi, burada 4 yoxdur və B deyil, B böl 2-nin kvadratıdır. X1, X2-yi necə tapırlar? Mənfi B böl 2 üstə gələk kök atdı D1, yəni üstə gələk çıx bölək A-ya, 2-yə də bölmürük. Yəni ki, və yaxud x1, x2 bərabərdir, mənfi k plus minus kökətdə d1 bölək a. Əziz uşaqlar, belə. İndi misal göstərə bilərik ki, bu niyə lazımdır? Dediyim kimi, hesablama çox böyük olanda d ilə tapıb ondan kök almaq biraz çətin olur bəzi uşaqlara. Yəni, ona görə onu alimlərimiz oturub bunu düstur istəyir üçün kəşf ediblər ki, rahat olsun, çətinlik çəkməsiniz. Məsəl üçün, böyük bir ədədlə yazaq. AX kvadratı plus AX kvadratı yazmışam. Yəni, səhv yazdım. X kvadratı plus tutaq ki, demək, nə yazaq? 200. 200X tutaq ki, 200 əz uşaqlar toplayanda 200 eləyən. Məsəl üçün, 100 əşdadından 20 götürək. Üstə gələk. 3600. Bu şəkildə olanda biz D1-lə yazacağıq. Yəni bunun yarısı, 100-ün kvadratı çıxılsın AC. Yəni 1 vur 3600. O da elə 3600. Sonra 100-ün kvadratı 10.000-dir. 3600 çıxırıq ondan. Eləyir 6400. Bu da 80-in kvadratıdır. 80-in kvadratı isə 0-dan böyüdür. Deməli 2 kökü var. X1-i araşdıranda yenə 200-ün yarısını götürürük. Mənfi 100 üstə gəldi 80. Böl A. A 1-də axı. Yəni, cavab oldu. Mənfi 20. X2 də bərabərdir. Eyni. Gedir. Sadəcə bu üstə gəl, ucə çıx olur uşaqlar. O delir mənfi 180. Demək, bir kökü budur, bir kökü bu. Həqiqətən, bunları vuranda 3600 eləyir. Toplayıb, əksin yazanda da 200 eləyir. Yəni, əslində, D ilə yazsaydıq, bu daha böyük hesablama tələb eləyəcəkdi. O yüzdən, mən indi şifahi ağlamanca bu sual gəldi. Daha çətin misallarda görəcəksiniz ki, D1 daha əlverişlidir. Sonra uşaqlar, vuruqlara ayırma var. Məsəl üçün, sizə verəcək AX kvadratı plus BX plus C şəklində bir tənlik dedik, bunu vuruqlara ayırın. Burada çox vuruqlara ayırma metodu var. İndi mən testlərin içində sizə başa salacağım lazım olduqca müxtəlif üsulları. Lakin, yəni, elmi bu cür qaydası var ki, A vurulsun, X çıx, X1 vurulsun, demək bu şəkildə olmalıdır. 0 bərabər eləyib kökü tapırıq. Amma vuruqlar ayıranda bərabər 0 yazmırıq da. Yəni, bu çox ədli bərabərdir. Buna. Yaxşı mı? Bunu da yadınızda saxlayın. Ki, bu şəkildə vuruqlara ayırırıq. Yəni, necə? Məsələn, buna da bir məsələn yazaq ki, başa düşəsiz nə demək istədiyimi. Tutaq ki, x kvadratı üstə gəl 8x, üstə gəl 12. Bunu necə vuruqlara ayırırıq? İki cür. Nəsində çoxdur dediyim kimi vuruqlara ayırma metodu. Mən məsəl üçün uşaqlara həmişə məntiqi yoluna getməyə təşrif edirəm ki, belə də əgər cavabı izahlı şəkildə yazmaq tələb olunmursa, yəni qapalı sualdırsa, belə yazmaq daha əlverişlidir, vaxt itirmir adam. X kvadratı yaratmaq üçün XX-ə vurarıq. 12 yaratmaq üçün, demək 12 yaratmaq üçün ya 2-ni 6-ya vurarıq ya da 3-ü 4-ə. Baxaq görə toplayanda hansı 8 edir, təbii ki 2 ilə 6-nı. Ona görə yazırıq, üstə gəl 2, üstə gəl 6. Yəni, birinci üsul daha əlverişlidir. Sonra ikinci vuruqlara ayırma metodu ilə yaza bilərik. Deməli, 8x-i parçalayacaq ki, 12-yə gedsin. Məsəl üçün, x kvadratı plus 2x plus 6x kimi parçalasaq. Demək, bu ikisini bir, bu ikisini bir qruplaşdırsaq, x-i çıxardarıq mötərizə xaricinə, buradan da 6-nı çıxardarıq. Hər ikisində x plus 2 var deyə onu da vuruqa ayırarıq, yəni mötərizə xaricinə çıxardarıq. Yəni, bu şəkildə də almış olduq, bu da ikinci üsuldur.
Burada prosto siz bilməlisiniz də ki, 8-ci hansı vasitə ilə yazaq. Yəni 12-nin vuruqları vasitəsi ilə yazmalıyıq. Ya 2 ilə 6 kimi, ya 3 ilə 4 kimi. Bağışlayın uşaqlar, 3 ilə 4 8 vermədiyinə görə 2 ilə 6 elədik. 3-cü əsl, yəni bu misalı bu qaydanı tətbiq eləmək üçün bunu 0-a bərabər eləyirik uşaqlar. Köklərin tapırıq. Yəni 64, 48, 16 və yaxud 7 ilə də tapa bilərdiniz. Mənfi 8 plus 4 bölü 2 bu elədir. Demək, mənfi 2, o birisi də mənfi 8, 4 bölü 2 bu deyilir mənfi 6. Və bu şəkildə yazırıq. Bərabərdir. A 1-dir deyənə 1 yazmırlar. X çıxılsın X1, X çıxılsın X2. O da eləyir əz uşaqlar. X çıx olur. X üstə gəl 2, o da üstə gəl 6. Yəni, bu da üçüncü yoldur ki, bunu da yəqin ki, bilmiş olduz. Aydındır mı? Yəni, burada əslində çox vuruqlara ayırmanın yəni, metodları çoxdur. Ümumiyyətcə, qarşımıza çıxacaq. Çalışın həmişə ən əlverişli üsulu seçəsiz ki, vaxt itirməyəsiniz əz uşaqlar. Bunu da bilmiş olduz. İndi yenə dediyim kimi testin daxilində daha yaxşı qavrayacaqsınız. Bu qədər izah. Nəsə yadımdan çıxdısa, üzrü hesab edin. Mən dərsə hazırlaşmamış başlayıram həmişə videoya. Yəni, bədahətən nə ağlıma gəldisə həmin vaxtı onu deyirəm. Yəqin ki, çox şey demiş oldum əz uşaqlar. Bəzi tek kvadratı, məsəl üçün, x üstü 4 ilə yazırlar, bir də görürsünüz ki, x üstü 4 tutaq ki, 9x kvadratı üstə gəl, məsələn, 14, məsələn, burada çıx qoyaq ki, kökü olsun, bərabər də 0 və burada x kvadratı bərabər t əvəzləməsi aparırıq həmişə, t kvadratı çıx 9, t plus 14 bərabər 0, köklərin tapırıq ki, t1, t2 bərabər də 2 ilə 7, yəni vuranda 14 toplayanda 9 eləyən 2 ilə 7-dir. Sonra x kvadratını 2-yə bərabər eləyirik, x-i tapırıq ki, plus minus köşdə 2-dir. Bir dəfə də x kvadratını 7-yə bərabər eləyib, x-i tapırıq ki, plus minus köşdə 7-dir. Belə əz uşaqlar, başlayaq testdə. Orada da yenə dediyim kimi sizə daha dərindən izah eləyəcəm. Demək, testləri səhifə 130-dan başlayır uşaqlar. Uğurlar. Birinci, 3x sıxılsın 7 bərabər 2x plus 2. X-lər sol tərəfə, ədədlər sağ tərəfə keçsə, 3x sıxılsın 2x bərabər 2 plus 7. X bərabərdir, deməli, 9. Birinci sualımızın cavabı oldu B variantı. Yəni, bax, burada tənliyi həll etmək üçün dəyişənləri həmcə sol tərəfə, ədədləri sağ tərəfə keçirmək lazımdır, uşaqlar. İkinci də bunu kimidir? Demək, ikinci də x-ləri bir tərəfə daşısaq, olur mənfi 2 x çıxılsın x, bərabərdir 13 çıxılsın 25. Mənfi 2 x-dən x çıxanda, yəni hər ikisi mənfi olduğuna görə toplayıb qarşıya mənfi qoyacaq. Burada da biri mənfi, biri müsbət olduğuna görə böyüdən, yəni modulca böyüdən 25-dən 13-ü çıxıb, böyüyün işarəsini qoyuruq, 25-in işarəsini qoyuruq. Mənfi 12, x-i də tapanda mənfi 12-ni bölürük mənfi 3-ə, mənfi mənfiyə böləndə müsbət eləyir, 12-ni 3-ə böləndə 4 eləyir. Sonra keçək 3-cü suala. Vurub açacaq mötərizəni. Deməli, mənfi 2-ni mötərizənin içindəki hər bir həddə ayrı-ayrı da vururuq. Mənfi 2 çıxılsın 4x plus x bərabər 2 minus 4x. Hər tərəfdə eyni hədlər olanda onları islah eləyə bilərik. Tənliyimiz oldu bu şəkildə uşaqlar. X-i də tapanda mənfi 2 keçir sağ tərəfə, müsbət 2 şəkildə. Yadda saxlayın ki, bərabərlikdən, yəni bir tərəfdən o bir tərəfə keçəndə həmişə hədd əksinə dəyişir. Mənfi isə müsbət olur, müsbət isə də mənfi olur. X eləyir 4. D variantı. Sonra baxaq 4-cü suala. 4 də artıq 3 kimidir. Yazmaya da bilərik. Sadəcə bəzi xırdalıqları uşaqlar çaşdırırlar. Ona görə məcburam hamısını deyim. Mötərizənin qarşısında mənfi varsa uşaqlar, içərdəkilər əksinə çıxır çölə.
1 çıxılsın, x çıxılsın, 3, bərabərdir 8 çıxılsın, 3, üstəgəl 6x. Yenə x-ləri bir tərəfə, ədədləri bir tərəfə daşıyacaq. Yazırıq, mənfi x, həmişə yadda saxlayın. Mən daha tez olsun deyənə, birinci bunları tezdən burada biraz sadələşdirirəm. Sonra sağ-sol tərəfə aparam ki, elə də adam çaşmır. Siz də belə eləyin. Yəni, sizə görə deyirəm uşaqlar, özünüz bilərsiniz yenə də. Mən ama bir məsləhət veririm sizə. Bak, bunu burada hesablayanda daha biraz sadələşir misal. İndi mənfi x, 6x bu yana keçir olur mənfi 6x. 5, mənfi 2 bu yana keçir olur 2. Mənfi 7x bərabərdir 7x də tapanda olur mənfi 1. Bu şəkildə. Bu 4-cü sual idi deyəsəm. Keçək 5-ə. 2-də 1, 3-də 1 olanda ortaq məxrəcə gətirmək lazımdır bunları. 2 ilə 3 ortaq məxrəc 6-dır. Bura 3 düşür, olur 3x. Yəni bu bura 3 düşür, bura da 2 düşür. 3x plus 2x bərabərdir 4-ə. 6-da 5x bərabərdir 4-ə. X-i tapanda uşaqlar 4-ü buna bölmək lazımdır. Biz də bilirik ki, kəsirə böləndə tərsinəsinə vurur yaxın. Ona görə 4-ü vururuq 5-də 6-ya. O deyilir 5-də 24. Onluq kəsirlə veribsə cavabları biz də onluq kəsirə çeviririk. 24-ün içində 5. 4 dəfə. 4 qalıb. 40-ın da içində 8 dəfə. Yəqin ki, 24-ü 5-ə bölürsünüz uşaqlar. 24-ü 5-ə bölməyin qaydasını bilməyənlər üçün öyrədirəm. 4 dəfə 20. Bu 4-ün içində 5 yoxdur. Deyək ki, bura vergül düşür. Bura da 0 qoyuruq. 40-ın içində də 5, 8 dəfə. Yəqin ki, bunu hamınız bilirsiniz. Y variantı. Sonra baxaq 6-cı testdə. Demək, bu şəkildə olanda uşaqlar bilirik ki, x-ləri bir tərəfə, ədədləri sağ tərəfə keçirdib, sonra da ortaq məxrədə gətirməklə həll edəcəyi. Demək, x böl 3 çıxılsın, x böl 5, bərabərdir 1 tam 3-də 1 çıxılsın, 5-də 2. 3-dən 5-ə ortaq məxrəc 15-dir. Bura 5 dəfə düşür, bura 3 dəfə. 5x çıxılsın, 3x, bərabərdir 1 tam. Yenə 3-dən 5-ə 15-dir ortaq məxrəc, bura 5 dəfə düşür, bura 3 dəfə. 5 çıxılsın 6. Gördüyümüz kimi 5-dən 6 çıxmaq olmur. Düzdür mü? İndi buranı sadələşdirir uşaqlar. Yadda saxlayın. O zaman vahidi, tamı bir vahid azaldırıq. Yəni bir ucu bir vahid azalanda heç nə qalmır. Və məxrəclə surət toplanır. Yəni məxrəci əlavə edirik surətə. Ondan çıxırıq o bir sədədir. Yəni 15-də... Həmişə bunu birbaşa mən uşaqlara öyrədirəm ki, 20 çıxaltı yazın. Yəni 15-dən 5-i beyninizdə toplayın ki, çaşmayasınız. Çox belə yazanda adamın başı qarışır uşaqlar. Bu oldu 15-də 14. Aydındır mı? Sağ tərəfi hesabladıq, 15-də 14 alındı. Yazırıq indi. 15-də 2x bərabərdir 15-də 14-də. Məxrəcləri eynicə ata bilərik. Yəni bunu atma mümkün uşaqlar. Surətləri bərabərləşdirir. 2x bərabər 14, x bərabərdir 7. Aydındır mı? Yəqin ki, aydın oldu. Birinci sağ tərəfi hesablayırıq. Sonra solu sağa bərabərləşdirir. Məxrəcləri atdıq. 2x 14-də bərabər etməklə x-in 7 olduğunu gördük. Sonra baxaq 7-ci suala. 7-ci sual biraz qarışıqdır. Yəni, ona görə də diqqətli olmaq lazımdır ki, səhv eləməyəsiniz. Bu məxrəc eləyir 9-da 7. Saf dövrünlük kəsirici çevirəndə məxrəcə mötərizədəki rəqəmləri sayqədə 9 yazırıq. Mötərizədəki ədədə surətdə yazırıq. Qarışıq dövrünlük kəsiri yazanda isə mötərizədəki rəqəmləri sayqədə məxrəcə 9 yazırıq. Vergüllə mötərizənin arasındakı ədədlərin sayqədə 0 yazırıq. Tam varsa tam yazırıq, 0-dırsa yazmırıq. Və vergüldən axıra qədər ki ədəddən çıxırıq vergüldən mötərizəyə qədər ki olan ədəd. Yaxşı mı? Çox xahiş edirəm. Hər şeyə diqqətlə qulaq asın. Yadınızdan nəyisə çıxartsanız artıq zəncir qırılır və siz heç nə bilmirsiniz. Yaxşı. Bunu da yazırıq. X bölək 1 plus 7-də 22. Yəni məxrəzinə 1 qoyuruq ki, orta məxrəzi gətirmək siz üçün rahat olsun. İndi bunu həll eləyək uşaqlar. Deməli, 90-da 15 plus X. Bu deyilir 9-da 7. Bərabərdir. Bunu ortaq məxrəzə gətirəcək. Altına 1 qoyuruq, bura 90 düşür. 15 plus 90 x. Düzdür mü? Bölək 9-da 7. Uşaqlar, kəsiri kəsirə böləndə, demək, əsr kəsir budur.
Kəsir-kəsirə böləndə birinci kəsri ikincinin tərsinəsinə vururuq. O zaman olur 90'da 15 plus 90x vurulsun 7'də 9. Yəni tərsinə çevirdik vurduq. 90 ilə 7. Qaldı 70'də 15 plus 90x. Düzdür mü? Bərabərdir. Və bunu indi sağ tərəfdə sadələşdirsək uşaqlar. 7'də, bura 7 düşür. Olur 7x plus 22. Bunu bərabər edəcəyik buna. 7'də 7x plus 22. Düzdür mü? O zaman yenə də təzdən yazıram. 70'də 15 plus 90x bərabər 7'də 7x plus 22'yə. 7'ni 70 eləmək için 10'a vurduq da. Düzdür mü? İndi buranı da 10'a vurub buna bərabərləşdirəcəyik. Yazırıq. 15 plus 90x bərabərdir 70x plus 220. X'ləri sol tərəfə daşısaq. Olur 20x, yəni 90x'dən 70x çıxdı, qaldı 20x. 220'dən də 15 çıxanda qalır 205. İndi x'i də tapanda uşaqlar 205'i böləcəyik 20'yə. Burada da 2'yə bölsə, bu eləyir 10 tam, yəni 102 tam 10'da 5, ona da böləndə eləyir 10 tam 25. Yəni bu şəkildə. Mən 10'luq kəsirə böldüm və bunu 2'yə böldüyü 10 elədi. Bunu da 2'ye bölende 102 tam 10'da 5 elədi. Belə bölməksə də rahat olar. Yəqin ki, başa düşürüz əziz uşaqlar. Biraz yer balaca oldu, ona göre biraz səliqəsiz oldu. Yəni, mən də fikirləşmədim ki, uzun olacaq, böyük vərək götürərdim. Diqqətlə baxın. Bunu sadələşdirdik. Yəni, bu şəkildə yazdıq. Sonra sol tərəfi hesabladıq. Sadələşdirdik, bu hala çatdırdıq. Sonra keçdik sağ tərəfə. Sağ tərəfi də orta məxrədə gətirdik, yazdıq və solla sağı bərabərləşdirdik. 7-ni 70 eləmək üçün ona vurduq və bu şəkildə düşdüm. Sonra baxaq 8-ci suala uşaqlar. 8-ci sual da maraqlı suallardandır. Bu da elə də asan görsənir, amma çətindir biraz. 2x bərabərdir x plus 5'də, bunu birbaşa çevirsək, 2 tam 9'da 9. Yaxşı mı? Plus 1. X'ləri sol tərəfə daşıyırıq. 2x bərabərdir 5'də. 2 tam 9'da 9, 3 deməkdir. Çünki bu 1'dir. 1'dən 2 toplanır, olur 3. Plus 1. İndi 2x'dən x çıxanda bilirsiniz neçə eləyir. 3'dən də 1 eləyir 4. 4'də 5'ə böləndə eləyir 0 tam 10'da 8. Var imiş, C variant. Öyle de çətin deyilmiş uşaqlar. Dedim, yəqin o da qarışıq olar. İndi baxaq 9'a. Və burada məxrəcdə bir dənə də kəsir varsa, yadda saxlayın ki, o həmişə qalxıb vurulur surətə. Deməli, aha, oldu bu şəkildə. X vurulur, olur 9x bölək 1, çıxılsın x bölək 2, bərabərdə 6'ya. Sonra orta məhrəcə gətiririk. Bura 2 düşür. 18x çıxılsın. X bərabərdir 6'ya. 17x bölək 2 bərabər 6. Altına 1 qoyuruq. Çarpaz eləyirik. 17x 12 desə. X-i də tapanda. X-in əmsalı düşür məhrəcə. Yadda saxlayın. Belə. Sonra 10-cu sual. Deyir, K-nın hansı qiymətində KX çıxı 3X bərabər 6 tənliyinin həlli yoxdur. Yadınızda isə bayaqlarımdan həlli yoxdur, araşdırdım sizi ilə. Həlli yoxdur və bu şəkildədir. A sıfıra bərabər B sıfırdan fərqli olanda. İndi gəlin hələ bunu AX bərabərdir B şəkilinə gətirək. Yəni A-nı sıfır, B-ni sıfırdan fərqli götürək uşaqlar. İndi görək bu nətər o şəkilə düşür. KX sıxırsan 3X bərabərdir 6. X-i çıxarılacaq mötərzə xərcinə təbii ki. K sıxırsan 3 bərabərdir 6. Yəni, əslində, burada bu ilə bu əmsal da olmalıdır da. Yəni, bu şəkildə olmalıdır. Amma heç bir fərqi yoxdur da. Vurğuların yerini dəyişdikdə hasil dəyişməz zaten. Və bu A-dır. A da sıfıra bərabər olmalıdır. B də sıfırdan fərqli olmalıdır. Yazırıq, K çıxılsın 3 bərabərdir 0. K bərabərdir 3.
Onsuz da 6-0'dan fərqli idi. Ona görə sağ tərəfdə dəyişən olmayanda onu araşdırmırıq. Yalnız sol tərəfi araşdırırıq. Yaxşı. Sonra baxaq 11-ci suallar uşaqlar. 11-də deyir ki, mənə yeganə həlli var. Yeganə həlli olmaq üçün bax burada yeganə həlli var. 3-cü haldır. Yəni A-nın 0-dan fərqli olan hissəsi. O da olacaq. A-x sıxılsın 5x bərabərdir 7x-i çıxardarıq. A-çıx 5 bərabərdir 7. Yeganə həll olmaq üçün bunu 0-dan fərqli götürəcəyik. Yəni A çıxılsın 5 0-dan fərqlidirsə, A fərqlidir 5-dən olur. D var. Çox uşaqlar götürürlər, A bərabər 5 yazırlar. O həll olmayanda həll olur. Yaxşı. Həlli var deyəndə fərqlidir yazmalısınız. Yəni, sonra yazaq 12-ni. Sonsuz sayda həll olmaq üçün A da 0 olmalıdır, B də 0 olmalıdır. Bura qaçaq. AX plus 2A. Bərabərdir BX plus 3B plus 3. Düzdür mü? X-dər bir tərəfə ədədlər bir tərəfə daşısaq. AX çıxılsın BX bərabərdir 3B çıxılsın 2A plus 3. X-i çıxarsaq A çıx B. Bu elə qalır olduğu kimi sağ tərəf. Uşaqlar, sonsuz sayda həlli var deyirsə, bax bura 0 olmalıdır, bura da 0 olmalıdır. Yəni 0-a bərabər eləyəcəyik. A çıx B bərabər isə 0-a, A ilə bərabərdir nəyə? B-yə. İndi qoyacaq burada yerinə, A-nın da yerinə B qoyacaq. 3B çıxılsın 2B, plus 3 bərabərdir 0, B plus 3 bərabərdir 0, B də bərabərdir mənfi 3. Aydındır mı? İndi B mənfi 3-dürsə, A da ilə B-yə bərabərdir, axı, o da eləyir mənfi 3. Bizdən A, B hasilini soruşur. Olacaq da 9. Yəni A-nı B-yə vuracaq əziz uşaqlar. Sonra görək nə yerdə qaldı. İndi baxaq 13-ə. Yenə eynidir. Sonsuz sayda həllini soruşur. Vurub açacaq uşaqlar. 4AX plus 6. X-ləri bir tərəfə daşıyacaq. 8X minus 4AX bərabərdir. 6 çıxaq 3A. Sonra buradan 4x-i çıxardarım mötərizə xaricində. 2 çıxılsın A. Yəni 8x-i 4x-ə böyündə 2 qalır. 4ax-i də 4x-ə böyündə A qalır. Buradan da 3-ü çıxardacaq. 2 çıx A. Uşaqlar, sonsuz sayda həll olmaq üçün bu da 0 olmalıdır. Bu da 0 olmalıdır. Rəqəmlər məlumdur. Onsuz da 3 və ya 4 0-dan fərqlidir. Ona görə yanındakı vuruq 0-a bərabər olmalıdır. 2 çıx A-nı 0-a bərabər etsək, A-nın 2 olduğunu görərik. Bu da həmçinin onlandır. Özünüz yazarsınız. Keçək 15-ə. Deməkdir, senin hansı qiymətində kvadrat ənliyin 2 bərabər kökü olar? Gəlirik, qaydamıza əsaslanırıq. 2 bərabər kökü olmaq üçün D 0-a bərabər olmalıdır uşaqlar. D 0-a bərabər desəm, yazırıq D bərabər B kvadrat minus 4AC, o da bərabər 0. Yəni 36 minus 4C 0-dirsə, mənfi 4C mənfi 36, C-də 9 olar. Aydındır mı? Bunun ikinci yolu da var. Kvadrat tənliyə gətirə, daha doğrusu müxtəsə bir mədüsturu var. A çıx B-nin mötərizə kvadrat. Bax, ona gətirə də bilərik. 6-dirsə, 6-nı bölün 2-yə həmişə. 3. 3-ün kvadratı burada 9 olsa, yəni x kvadrat çıx 6x plus 9 şəklində olsa, bu ilə x çıx 3-ün mötərizə kvadratıdır. Burada da kvadratı bərabər olanın özü də 0-a bərabər olmalıdır. Yəni, x bərabər 3. Yəni, bir kökü var bunun da, əziz uşaqlar. Onu da bilin. Sonra 2 bərabər kökü var deyirsə, özdə k-nın müsbət qiymətində deyir. K kvadrat minus 4 bərabərdir 0, k kvadrat bərabər 4, k bərabər plus minus 2. Lakin məndən müsbət soruşur deyənə yalnız 2-ni götürəcəyik. Belə. 2 müxtəlif kökü var, əziz uşaqlar. 2 müxtəlif kökü olmaq üçün D 0-dan böyük olmalıdır. Yazacaq. Demək, 2-nin kvadratı 4 çıxılsın, 4C böyükdür 0. İndi bu bərabərsizliyi həll eləyəcəyik. Mənfi 4C böyükdür, mənfi 4. Bura mənfi olanda bərabərsizliyi yalnız dəyişir o tərəfə. Yəni, işarə dəyişir. Böyükdürsə olur kiçikdir. Mənfi 4-də, mənfi 4-də böyükdür 1 elədiyinə görə olur C variantı. Belə, sonra 18-ə baxaq. Deyir ki, an hansı ən kiçik qiymətində həqiqi kökü yoxdur. Həqiqi kökü yoxdur.
Yəni ki, burada diskriminant sıfırdan balaca olmalıdır. A kısqlara çıx, 2x plus 1 bərabər 0 şəklində tənliyidə D sıfırdan kiçik olması üçün D bərabərdir 4 minus, yəni mənfi içində, müsbət içində kvadrat 4 elə bilincə, ben burada xırdalamıram onu. 4 çıxılsın, 4A kiçikdir sıfırdan. Və biz bu bərabərliyi həll etsək, mənfi 4 a kiçikdir, mənfi 4-dən, a da böyükdür, 1-dən. 1-dən böyük ədədlər içərisində ən kiçiyi uşaqlar 2-dir. Yaxşı mı? Yəni, çox vaxt uşaqlar eləyirlər, o 1-i də tapırlar, çaşırlar B variantı yazırlar, amma siz elə səhv eləməyin, doğru cavab A variantıdır. Ona görə ki, deyir ki, hansı ən kiçik qiymətində? Yəni, 1-dən böyük ədədlər gedir sonsuzluğa qədər olan ən balacası 1-dən dərhal sonra gələn ədəddir ki, 2-dir. Yaxşı, onu da xahiş edirəm, yadınızdan çıxartmayın, diqqətli olmaq lazımdır. Riyaziyyat diqqəti sevir. Elə hər şey diqqəti sevir əslində insanlar da. K-nın hansı qiymətində kvadrat tənliyin köklərindən biri sıfıra bərabərdir? Uşaqlar, köklərindən biri sıfıra bərabərdir halı. Haradaydın? Deməli, baxırsınız, bayaq mən yazmışdım. Yalnız bir kökü sıfıra bərabərdir. S sıfır olanda, B sıfırdan fərqli olanda. Gələk indi bura. X kvadrat çıx 5x plus k minus 1 bərabər 0. Köklərindən bir bak bura sıfıra bərabər olmalıdır. Bura isə sıfırdan fərqli. Onsuz da mənfi 5 sıfırdan fərqlidir. Ona görə yalnız bu halı araşdıracağıq. K bərabər 1. Yaxşı, yəni bilin ki, S sıfıra bərabər olmalıdır. Yalnız bir kökü sıfıra bərabər olanda. K 1 döpçüm, Y variantı. Deyir ki, K-nın hansı qiymətində kvadrat tənliyin kökləri əks ədədlərdir? Ümumiyyətlə, bu dərsdə yadda saxlayın. Bir belə sual düşə bilər ki, kökləri əks ədədlərdir. Bir də belə sual düşə bilər ki, kökləri tərs ədəddir. Burada bizə lazımdır əks ədədlərlə tərs ədədlərin tərifini bilmək. Əks ədədlər nə idi? Cəmi sıfıra bərabər olan ədədlər nə idi? Əks. Yəni kvadrat tənliyidə bunun nə əlaqəsi deyə bilərsiniz? Niyə əlaqəsi var? Biz bilirik ki, kvadrat tənliyidə köklər cəmi əks işarəsi ilə ortada yazılandır. İndi kvadrat köklər desə, daha doğrusu kvadrat tənliyi desə dərsimiz, əks ədədlər desə, ortadakı hədd sıfıra bərabər olmalıdır da. Demək, cəm sıfıra bərabər olmalıdır. Çünki əks ədədlərin cəmi sıfırdır. Olur, k bərabər sıfır. Bir de deyə bilər ki, hansı tərs ədəddir, qarşılıqlı tərs ədəddir. Onda da hasil 1-ə bərabər olmalıdır. Yəni, sərbəst ədəddir 1-ə bərabər olan variantı seçəcəksiniz. İndidən deyim, qabağımıza çıxar birdən. İndi keçək 21-ə. Deyir ki, hər iki kökü sıfıra bərabər. Hər iki kökü sıfıra bərabər olması bu da sıfır olmalıdır, bu da sıfır olmalıdır. O da elə hər ikisində k var deyənə k bərabər sıfır. Keçək 22-yə. 22-ni uşaqlar. İki yolla eləmək olar, D ilə eləmək olar. Mənfi 3-ün kvadratı 9 çıxılsın, 2 vur 1 vur 4, 8 elir 1. Kökü tapanda ortadakı nəksi plus kök atdı D, bölə 2A elir 1. X için de tapanda həmin şeyin çıxmasını yazırıq ortada. Bu da elir 4'de 2, o da elir 2'de 1. O virgülle yazılır 0,10'da 5. Yəni A variantı. Ben de bayağıdan yazırım, sen demek görsənmirmiş. Başa düşdünüz. İndi mən bunu Viyetlə eləməyi tərcih edirəm sizə. Viyetlə görsənir cavablar. Çox gözəl şəkildə. İkiyə bölək hər tərəfi çevrilmiş kvadrat tənliyi almaqdan ötürü. İndi o hansı ədəddir ki, buranda 0,5 eləyir, toplayanda 1,5. Təbii ki, 1-dən 0,5. Yaxşı. Bax, vuranda 0,5 eləyir. Həqiqətən toplayanda da bu nəksdir, yəni 1,5. Hər iki yol sizindir. Hansını seçsəz özünüz bilərsiniz. Təki o yol sizi yəni axıra qədər uğurla davam elətdirə bilsin. 23. X kvadratı plus 6x plus 5 bərabərdir 0 şəklində tənliyib. Bunu mən araşdırmışdım bayaq sizin için bu tipli şeylər. Vuranda 5 eləsin. Toplayanda isə ortadakı əksi, yəni mənfi 6. Dedik ki, vuranda müsbət eləyirsə, köklərin hər ikisi müsbətdir ya da hər ikisi mənfidir. Köklər cəmi mənfidirsə, demək hər ikisi mənfidir. Yaxşı, o hansı ədəddir ki, vuranda 5 eləyir? Təbii ki, ancaq 1-lə 5. Cavab cəm mənfi olduğuna görə hər ikisi mənfi olacaq. Olur, mənfi 5-lə mənfi 1. Y variantı. 24. 24-cü sualda deyir ki, bir köşünü göstərin. Göstərək. Bunu müxtəsər kimi atsaq,
Bir dəfə çıxacağıq. Yəni babından bunu çıxdıq. Çıxdıq deyən əksinə yazdı. Bir dəfə də toplayacağıq. Olduğu kimi bunun üstünə bunu gəldi. Bərabərdir sıfır. İkilər getdi. Nə qaldı? 2x. Vurulsun. 4x çıxılsın. 4. Bərabər sıfır. Hər şey kökü sıfıra bərabər eləsək. Yəni bir dənə sıfır alınır. Bir dənə də bir. Yəni mən tez yazdım. 2x bərabər sıfır. Burada da 4'ü çıxarsaq mötərizə xaricinə. Burada 4 gedir. X çıx 1. Sıfırdırsa x eləyir 1 daha. Düzdür mü? Neyse köçləri 1 ilə 0'dır. Uşaqlar bunun doğru cevabı 1'dir. Ama səhv etmirəmsə kitabın arxasında yazıblar D. D ödəmir. Yaxşı cevap 1'dir. Yani doğru cevap burada 1 olmalıdır. Mexaniki səhvlər olur hər bir kitabda olan şeydir. Yani. Sonra baxaq 25'e. Köçlər cəmi. Mən demişdim ki ortada çevrilmiş kvadrat tənliyidirsə ortadakı həddin əksinə bərabərdir. Yəni 2 desə mənfi 2-dir. Köçlər cəmini tapın. Bunu vurub açmalıyıq uşaqlar. Yəni sizin iştirakınızla bunu vuraq açaq. X kvadrat çıx 3x plus 1 bərabərdir 3x minus 6. Sol tərəfə keçirsək. Aha. Onlar bu şəkildə. Cəmdəki ortadakı əksində olur 6. Və salam Y variantı. Sonra deyir ki, M-in hansı qiymətində bu tənliyin kökləri hasılı 2 olar. Uşaqlar M varsa hər tərəfi M-ə böləcəyik. Və bura 2 olmalıdır. 2 böl M 2-dirsə, elə M 1 olmalıdır da. Çünki 2 nə böləndə 2 idi. Təbii ki də 1-ə. Sonra deyir ki, 29-da tənliyi yazmaq yadlarından çıxıb. Yəni tənlik yoxdur uşaqlar. 29 eləməyin. Deyir, A-nın hansı qiymətində, hansı tənlik? Biz görmürük. 30. Deyir, tənliyin köklərindən biri 1 olarsa M-i tapın. Bak, bu şəkildə olanda, bak, sual bu cür olanda, köklərindən biri verilib. Yəni, nəyisə soruşanda 2 hal mövcuddur. Hansı hallardır? Deyirəm, yadınızda saxlayın. Bir M-i soruşur, yəni dəyişəni soruşur. Bir də kökləri soruşur. Deməli, M-i soruşanda yadda saxlayın ki, X-lərin yerinə 1 qoyuruq. Yəni, kökün hansı qiymətini veribsə, X-in yerinə 1 qoymaqla M-i birbaşa tapmış oluruq. Bu da ondan da indi tapacağıq. Lakin kökü soruşanda, elə də ya köklər hasilindən istifadə edirsiniz, ya da köklər cəmindən. Yaxşı, indi o da qabağımıza çıxacaq, darıxmayın. İndi nə edirik? M-i tapanda X-in yerinə 1 qoyacağıq. 3 çıxılsın M plus 8 bərabər də 0. 3 ilə 8 eləyir 11. M mənfi dedi, yəni o tərəfə atırıq, olur müsbət. Demək, M nə olmalıydı? 11 olmalıydı əziz uşaqlar. İndi köklərindən biri 4 olarsa B-ni tap. Yenə dəyişəni soruşursa problem yoxdur. X-in yerinə 4 qoyacaqsınız. 16 çıxılsın 4B plus 8 bərabər də 0. 24 bərabər də 4B, B də bərabər 6. Bu da asandır. Yenə belə. Yəni, baxın. Artıq 32-ci sualda digər kökü soruşurlar. Yaxşı. Digər kökü soruşursa, biz x-in yerinə bir qoymuruq. Yaxşı mı? Əslində, onu da qoymayla tapmaq olar. Amma elə hazır burada köklər cəmi var da bizdə. Köklər cəmi nəyə bərabərdir? X1 plus x2 bərabərdir 6 bölə 2-yə. Yəni 3-ə. Düzdür mü? Bir kökü 1-dirsə, o birisini tapmağa nə var? Birin üstündə nə gəlsə 3 eləyər. Təbii ki, də 2. Yaxşı. Bu şəkildə. Deyə bilərsiniz ki, bəs M-i qoymayla nətər taparıq? Heç nə. X-in yerinə 1 qoyacaqsınız. Olacaq 2 çıx, 6 çıx, M bərabərdir 0. M eləyir, mənfi 4. Düzdür mü? M mənfi 4-dürsə, M mənfi 4-dür. Təzədən bu şəkil alır bu şəkildə. Bu tənlik olur. 2x kvadrat çıxı 6x. M mənfi 4 üstə gəl 4 olur. Təzədən hər tərəfi 2-yə bölürük. Bərabər 0. Bir kökü 1-dirsə, o birisi kökündə necə tapırıq? Biri nəyə vuran 2 eləyir 2-yə. Yəni, bu uzun yoldur da. Mən sizə dedim. Hazır elə köklər cəmi var da. Köklər cəmindən istifadə edirsiniz, yazırsınız. 33. Əziz uşaqlar, bunu demək yadımdan çıxdı bayaqlarım. Yadda saxlayın. X1 və X2 veriləndə ümumi kvadrat tənliyi necə qururlar? X kvadratı çıxılsın X1 plus X2 plus X1 X2. Burada X yazırıq. Bərabərdir 0.
İndi köşeler zemi 3'den 4'ü toplayacaksınız. Neçe verir? 7x. Buranda da 12. Burada x var. Yaxşı. Bu şekildedir. O da beraber 0. Bu göre var. Variant B variantıdır. Sonra baxaq 34'e. Eyni temadır. Uşaqlar köşeler zemini tapaq. Bunları toplayanda birler islah olunacaq. Birler getdi işinə olur 2 köşdü 2. Vuraq, müxtəsə vurma düsturudur. Bir dəfə çıxması, bir dəfə toplaması nə idi? Birincinin kvadratı, çıxılsın ikincinin kvadratı, deyil 1. İndi tənliyimiz olur bu şəkildə. Deməli, x kvadratı çıxılsın 2 köşdü 2, x üstə gələk 1, bərabərdə 0 olur, C variant. Aydındır mı? Yəni, bu 1-dir, bu da mötərizədir. Səliqəli yazaq ki, qəşək başa düşəsiniz. Mənim gözəl şagirdlərim. 35. Köşkləri bu olan. Yenə bunları toplayanda köşk köşklər gedir. Toplayanda 4 edir. Qabağı mənfi olacaq. Olur ya AC. İndi bunları vuranda da olur. 4 çıx 3 edir. 1 müsbət 1 olur. S. 36. Uşaqlar az öncə bundan dedik. Bu görə yuxarıdadır. Burada. Yadımızdadır və bu şəkildə olan da tənliyimiz. Köşlər cəmi, əks yarı ilə ortadakinə, bərabərdir köşlər hasildə sərbəst həddə. Düzdür mü? Hə. İndi x1, x2 olacaq, s bölə. X1 plus x2 də olacaq, mənfi b bölə. Düzdür mü? Müsbət də mənfi vuranda mənfi eləyir. B-si böləcə A-nın kvadratı, o da olur A variantı. Fəsə? 37. Demek 37'de de böyle bir tənliyi verib bize. Deyir ki, onun köşlərinin tersinin cəmini tapın. İşine tapaq da. Asan sualdır. Üstünde mənfi 1 varsa, o demeli ki, 1 bölü x1 plus 1 bölü x2. Ortak məxrəcə yatırsa, x1, x2. Burada olur x2 plus x1. Deməli, vuranda mənfi 8 eləməlidir. Toplayanda da müsbət 4. O deyilir, mənfi 2'də 1. O D variantı. Yəni 0,5. Mənfi 0,5. 38 de bu tiplidir. Uşaqlar, karşısında mənfi varsa, ilk öncə hər şeyi mənfiyə bölürük ki, bu, yəni çevrilmiş kvadrat tənliyi halına gəlsin. Sonra bunu ortaq məxrəcə gətirsək, 2, x1, x2-dir. Bura x2 düşür, bura da x1 düşür da, təbii ki. Olur x2 plus x1. İndi uşaqlar, toplayanda bunun əksi, yəni 4 eləsin. Buranda da mənfi 1, yazırıq belə. 4 ile 2 ixtisara getdi. 2 de mənfi 1'e bölende eləyir mənfi 2. Aydındır mı? Var görəyə variantı. A variantı. Bəli, var imiş. Neyinci bildiniz? Keçək 39'a. Demek 39'da da test toplusunda da var bu tipli testler. Uşaqlar. Cəmdirsə x1, x2 hər ikisində var. Baxırıq ki, x1 hansında daha az dərəcə iləndir burada. Yəni x1-in kvadratını çıxardırıq. Həmçinin x2-nin də kvadratını çıxartırıq. Burada qalır x1 plus x2. Düzdür mü? Biz də bunu bu şəkildə yazırıq. Demək x1 x2-nin çöldən kvadratı vurulsun x1 plus x2. İndi gəl görək bizə kvadrat tənliyidə nə verib. Demək x1 x2 uşaqlar 1 bölü 3-dür. Yəni 3-ə bölürük də s bölə. Olur 3'de 1'in kvadratı vurulsun. Köşkler cəmi də 5 bölü 3'dür. Yəni, mənfi B bölü. Bunun əksi eləyir müsbət 5. 5'i 3'e bölürük. Olur 5 bölü 3. Bu deyilir 9'da 1 vuraq 3'de 5. Onu da vuran deyilir 27'de 5. Fisə olur C variantı. Başa düşdünüz. Belə. İndi 40-cı sual. Demək 40-cı sualda... Qəşək sualda deyir, bu tənlik üçün bunu tap. Yəni, bu verilib, beyni tap. Heç nə, asandır uşaqlar, kötür deyil ki, öncə. Həmşə misalı özümüzləşdirmək istəyək, yəni bir onu dərk eləyək. X1 plus X2 nədir? B çıx 2, çünki əksidir də, mənfi nəksi müsbət olur. B çıx 2, bölək. X1, X2 nədir? B. Bərabərdir 2-yə. Altına bir özüm qoymuşdum, tənasub eləmək üçün. B çıx 2, bərabər 2B.
Mənfi 2 bərabər 2 B çıx B. Mənfi 2 bərabər B. Demək, B nəyə bərabərdir uşaqlar? Mənfi 2 yəni. Bizi A variantı. 41-ci sual. Demək, deyir ki, X bu 2-yə bərabərsə. Yenə bunu ortaq məxrəcə gətirsək, olur bu şəkildə. X1 plus X2 bunun əksidir. Yəni, M çıx 1. X1, X2 də M plus 1-dir. Bu deyir 2-yə bərabərdir. Heç nə, bunu tapacağıq. Altına bir qoyuruq. M çıx 1 bərabər 2, M plus 2. M-lər bir tərəfə, ədədlər bir tərəfə daşınır. Mənfi M 3-dürsə, M də bərabərdir. Mənfi 3 olur. C variantı. İnşallah ki, başa düşürüz. Sonra deyir ki, köçləri hasilinin 2 olması üçün. Hal-hazırda bu çevrilməmiş kvadrat tənliyidir. O yüzden ben onu çevrilmiş kvadrat tənliyə salaram. Və yaxud hiç salmaram. X1, X2 nədir? C bölü A deyil. Yəni, N bölünsün, N çıx 1 deyil. Belədir. İndi bunu 2-yə bərabər eləyirlər. Uşaqlar, bu tənasubu həll eləyəcəyik. N böləcək, N-1 bərabər isə 2-yə. Tənasubumuzu həll eləyəcəyik. 2-N çıx 2. 2 bərabər 2-N çıx N. 2 bərabər N. Yəni, N 2-dir uşaqlar. Belə. Yəni, burada fərq eləmir. Dəyişənləri sağ tərəfə də atmaq olar. Yəni, işarə müsbət olsun deyə mən çox vaxt eləyirəm. Sizə də məsləhətdir. Yenə də özünüz bilən məsləhətdir. Hansı ilə kim eləyəndə çaşmırsa, o yoldan gedin. Məcbur deyil. Bütün mənim elədiyimi eyni üsulla eləyəsiniz. Sadəcə, mən də sizə kömək eləmək istəyirəm uşaqlar. Bu tənliyin köklərindən biri bir olarsa, o birisi kökü tapın. Hə, bayaqları dedi ki, köklərindən birini soruşub, kökü soruşsa, hasildən və ya cəmdən istifadə eləyəcəyik. Amma görürük ki, burada 2 dənə, yəni M də var. Dəyişən başqa bir məhsul da varsa, əvvəlcə X-in yerinə 1-i qoyub M-i tapacaq, sonra hasildən və yaxud cəmdən istifadə eləyəcəyik. Diqqətli olun. Demək, 1 qoysaq X-in yerinə 1 çıxılsın. 3 vurulmuş M çıx 1 vur 1 plus 2M plus 4 bərabər 0. Mötərizəni açsa bu 1 onsuz da mənasızdır. 3M plus 3 plus 2M plus 4 bərabər 0. M-ləri qruplaşdırsa mənfi M üstə gəl 8 bərabər 0. M də bərabər 8. M o tərəf atanda müsbət edir də elə bir 8 bərabər M olur. Hə, M 8-dir. İndi qoyuruq yerinə. Məsələn, hasil qoysaq 2 vur 8 plus 4 eləyir 20. Demək, köçlər hasili uşaqlar 20-dir. Biri 1-dirsə, o birisi köçdə təbii ki, 20 qalır. Yaxşı, yadda saxlayın. Demək, əvvəlcə x-in yerinə 1 qoyduq, m-i tapdıq. Sonra da köçlər hasilində m-in yerinə 8 qoyduq. Vuranda 20 eləyən ədədlərdən biri 1-dirsə, o birisinə 20 düşür. Sonra baxaq 44-cü suala. Demək, 44-cü sualda belə bir maraqlı sualdır. Deyir ki, P-ni tap. Heç nə, burada görmək lazımdır ki, bunların əmsalı eynidir. 3-ü çıxartmaq lazımdır mötərizə xaricinə. Və sonra çox gözəl şəkildə bizə verilən kvadrat tənliyidən qoyub yerinə tapacaq. X1 plus X2 6-ya bərabərdir. X1, X2 də P-yə bərabərdir. Yazırıq 3 vur 6, yəni 18 çıxılsın, 5P 8-dirsə. Mənfi 5P. Bərabərdir 8 çıxılsın 18, mənfi 5P bərabər mənfi 10, P də bərabər 2. Fisə. Belədir uşaqlar. 45-ci sual tənliyi həll eləməyimiz istəyir. Yadda saxlayın, məxrəcdə, yəni bu rasional, kəsir rasional ifadədir. Məxrəcində dəyişən varsa, həmişə məxrəcə sıfırdan fərqli götürün ilk öncə. Yəni ki, kökü əgər 3 tapsaq, o kənar kök sayılacaq. Çünki 3 qiymətində bu mənası yoxdur. Başa düşdünüz, o 3-ü oradan çıxdaş eləməliyik. Yəni, birinci ona görə məxrəc 0-ə bərabər eləyin. Məsələn, bunu elədik. İndi surəti 0-ə bərabər eləyək. X eləyir 2, x plus 3, 0-dırsa x eləyir mənfi 3. Demək, bunun kökləri 3-dən fərqli olduğuna görə heç bir problem olmadı. Yəni, doğru cavab B variantı. Başa düşdünüz, köklər əgər bundan fərqlidirsə, hər iki kökü cavab götürürük. Lakin bunun biri məsələn 3 çıxsaydı, onu cavab götürməyəcəkdi. Çünki həmin halda bu ifadənin mənası yoxdur. Bu, bunu mənasız eləyən cavabdır. 46. 46-da ortaq məxrəcə gətirəcəyik. Heç ortaq məxrəcə gətirmədən də görsənir ki, bunun həlli yəqin ki, sıfırdır. Çünki 1 olanda alınmır.
Yəni bir olanda bunun mənası yoxdur. Mənfi bir olanda da bunun mənası yoxdur. Zaten onlar kök çıxsalar da götürməyəcək. Yenə də eləyək uşaqlar. X plus 1, x minus 1 ortaq məxrəcə gətirdik. Bura x çıx 1 düşür, bura da x plus 1 düşür. Olur x çıx 1-in kvadratı, çıxılsın x plus 1-in çıldan kvadratı, bərabər 0. Surəti bir dəfə toplayıb, bir dəfə çıxacaq. Yəni əvvəlcə çıxaq, bir dəfə də toplayaq. Necə topladıq? Yəni bununla bunu bir dəfə çıxdıq. Çıxdıq deyəndə hər ikisi mənfi oldu. Toplayanda da elə normal şəkildə bunun üstünə bunu gəldi. Məxrəc də x kvadratə çıx 1-dir. Nəysə. Burada x-lər gedir, olur mənfi 2. Burada da 1-lər gedir, olur mənfi 2. Burada 2x. X kvadratə çıx 1. Burada yazaq ki, x fərqlidir plus minus 1-dən. Yəni məxrəci 0-a bərabər eləməklə, bayaq dediyim üsulla. İndi kəsrin 0 olması için sürətin 0 olması kifayətdir. 4x 0-dırsə x eləyir 0. Və salam, 0-dır cavab, C variantı. 47. Demək, yaş məsələsidir. Uşaqlar, yadda saxlayın ki, yaş məsələlərində demək, həmişə azı vurursunuz. Məsələn, deyir ki, ata oğluna 3 dəfə böyüyorlar, oğlu 3-ə vurmaq lazımdır. Bir də yaş fərqi heç vaxt dəyişmir. Məsələn, mən bacımdan 5 yaş kiçiyəmsə, bu həmişə belə olacaq. 10 il əvvəl də belə idi, 20 sonra da belə olacaq. Sağlıq olsun inşallah. İndi ata 52, oğlu 12 yaşındadırsa, neçə ildən sonra deyirsə, hər kişinin üstünə x gəlirəm. Deyir, yaşı, atan yaşı oğlun yaşına 3 misli olacaq. Yəni, uşağı vurmaq lazımdır 3-ə və bunu bərabərləşdirmək lazımdır. İndi həll eləməyə çalışaq. 52 plus x bərabərdir 36 plus 3x-ə. 52-dən 36 çıxanda 16 eləyir deyəsən. 3x-dən x çıxırıq 2x. X də bərabər 8. Demək, 8 ildən sonra bunun 60 yaşı olacaq. Bunun da 20 yaşı. Həqiqətən 60-20-dən 3 dəfə çoxdur. Özdə məndən sizə nəsihət. Həmişə tapandan sonra yerini qoyun, yoxlayın. Ki, görək düzdür mü? Misalları həll eləyəndə siz fikirləşin ki, mən ən bədbəxt adamım. Yəni ki, ən şanssız olan halım belə bütün ehtimalları yoxluyursunuz ki, səhvə yol verməyəsiniz. Sonradan xoşbəxt hiss eləyəsiniz, özünüzü narahat olmayın. Yəni, sadəcə o misalı həll eləyib cavabı alana qədər o fikir sizdə olsun ki, tutaq ki, mənim bəxtim yoxdur. Yəni, necə? Ən pis halı fikirləşin ki, birdən burada da nəsə problem var. Yəni, diqqətli olun. Cavabı seçənə qədər yüz ölçün, bir bitsin, sonra xoşbəxt olasınız. Arxın. Təbii ki, misal filan müəyyən məqsədə çatmaq üçün sizə lazımdır. Riyaziyyatçı aranızdan yəqin ki, 20%-si olacaq. Lakin qalanları, bütün imtihanları vermək üçün, bax, bu xırdalıqlar da bilməlidir. Amma sizə deyim ki, riyaziyyat yəni sizin həyatınızın çox hissəsini təşkil edir. Ona görə yaxşı oxuyunuz uşaqlar. Ananın 33 yaşı olanda qızın 3 yaşı var idi. Neçə ildən sonra bu da böyüyür, bu da böyüyür. X ildən sonra bu 33 plus x olur, bu da 3 plus x olur. Deyir ki, ana qızdan 4 dəfə çox olar. Uşağı vururam 4-ə, bərabərləşdirirəm. 33 plus x bərabərdir 12 plus 4x. Heç nə, x-ləri bir tərəfə, ədədləri bir tərəfə daşısam, çox olan tərəfə həmişə azı köçürdürəm. Burada 4x daha böyüdür, yəni x-i 10 yanına aparam. Eləcə də 33 daha böyüdür. 21 bərabərdir 3x-dirsə, x bərabərdir 7-yə. Şəh, D variantı. 7 ildən sonra bunun 40 yaşı olacaq, bunun da 10 yaşı olacaq. Həqiqətən 40, ondan 4 dəfə çoxdur. Bu da 13 midir, onu yazmıram. Keçək 50-ci suala. Uşaqlar, bu boru hovuz məsələlərində məxrəcdə götürürük kəsirləri. Adonluq kəsirdə var idi bu tipli suallardan. Deyir ki, birinci boru hovuzu 4 saata, ikinci 8 saata doldurur. Birlikdə istəyirsə, həmişə toplayırsınız məxrəcdə yazmaq şərti ilə. 4-də 1 plus 8-də 1 eləyəcək. Orta məxrəc 8-dir, 8-də 3. Uşaqlar, 1 saata doldurulan hissədir bu. Yəni, hovuzun 8-də 3 hissəsi dolar. Bu soruşur ki, neçə saata dolar? Bunu həmişə tərsinə çevirirsiniz. Yaxşı, nə tər ki, biz 4 saatı 1 saata görə 4-də 1 yazdıq. Yəni, 4-də 1-in tərsi 4 saatdır da. Başa düşürüz, indi bunun da tərsinəsi 3-də 8 eləyir. Bunu da çox vaxt qarşı rədədə çevirirlər. Yəni, B variantı. O birisi sual. Deyir, birinci 5 saata, o birisi 10 saata doldurur, üçüncü boşaldır. Boşaldanı çıxırıq. Dolduranları həmişə toplayırsınız, boşaldanı oradan çıxırsınız.
5'de 1 plus 10'da 1 çıxılsın 20'de 1. Orta müxrəc 20'dir. 4, 2, 1. 4 plus 2 minus 1 eləyir 20'de 5. Bunu da ixtisara geçsə 4'de 1. Hissə soruşsa 4'de 1'dir cevab. Saat soruşanda uşaqlar aldığımız cevabı tərsinə çeviririk. 4'de 1'in tərsi 4'dür. Götürüb 4'de 1 də yaza bilərsiniz. Variantda onu da yaza bilərsiniz. Çaşasız. Siz isə nə inirsiniz? Yəni düşməni sevindirmirsiniz. Düzgün cevab yazırsınız. Kitabı yazan demirəm, düşmən. Yəni ki, ümumiyyətlə sizin həyatda uğurlarınıza sevinənlər var. Bir de kədərlənənlər var da. Kədərlənənlər pis adamlardır. Onları yəni həmişə məyus eləməyib uğur qazanmazsınız. Yəni məsələyə aidiyyatı olmasa da sizə arada belə psixoloji təsir də göstərmək lazımdır ki, yaxşı oxuyub həmişə doğmalarınızı sevindirəsiniz əziz balalar. Sonra birlikdə soruşur. Yenə fəhlə gün məsələsi də həmçinin hovuz boru məsələsini oxşuyur. Tərs götürəcəyik. Birlikdən soruşanda topluyuruq. Tərs yəni 10-dursa 10-da 1 yazırıq. 15-dirsə 15-də 1 yazırıq və topluyuruq. Əgər birlikdən verib təki soruşsa, birlikdədən o birisi verilən təki çıxırsınız. Yəni indi bilmirəm o tip məsələ var burada ya yox, yadımda deyil. Bunları da topluyuruq. 30-da 5, ixtisar gedir 6-da 1, fırlanır olur 6. C variantı. Mən bayaqdan deyəsən rəqlər qıraqda tuturam. Görməmişsiniz bəzi şeyləri özür hesab edin. Yadımdan çıxır baxmaq. Bax, indi yazıb ki, birlikdə üç günə yerinə yetirir. Bir nəfər verib, o birisi nəfər soruşur. Birlikdədən təki çıxırıq. Yəni, 3-də 1-dən 6-da 1-i çıxacaqsınız. Orta məhrəc 6-dır. 2-dən də 1 çıxanda məlum məsələdir ki, 1 qalır. 6-da 1 o deyilir 6. Sonra 54 qəşək məsələdir uşaqlar. Bir yolun 3-də 1-ni qaçan idmançı 125 daha qaçsa yolun yarısına çatar. Yolun yarısı 2-də 1-dir də. 2-də 1-dən 3-də 1-i çıxacaq. 6-da 1 hissəsi 125 olan nədir? Deməli 125-i 1-ə bölüb 6-ya vuracaqsınız. O da deyəsən 750 eləyir. Belə. Əlli beşinci sual. İki müsbət ədəddən biri o birisindən 4 dəfə böyüşdü hasil. Biri x-dir, biri 4x-dir. Vuranda 64 eləyirsə, ixtisar gelir 16. X kvadrat 16-dırsa, x eləyir 4. Müsbət soruşduğuna görə də müsbəti götürdüm. O birisi də olur 16. Kiçik soruşur, olur 4. Sonra 56-cı suala baxaq uşaqlar. 56-cı sualda bir top parçanın əvvəlcə 0,2-sini, sonra qalan hissənin. Deməli, bu 0,2 getdi. Qalan hissə 0,8 qaldı. Onu da 4-də 3-ün satdıq. Elədir 0,6. 0,6 satıldı. Bu ikisi toplananda olur 0,8 satıldı. Nə qədər qaldı? 0,2 qaldı. Yaxşı, bunu da qıraqda qeyd edin ki, həmişə rahat olur elədir. Satılan parça 28-dirsə, qalan parça. Satılan qalandan elə bil 4 dəfə çoxdur da. Onda bu 28-də nədən 4 dəfə çoxdur? 7-dən. Yəni yazırıq 0,8, 28-sə 0,2x. Bundan da x-i tapırıq ki, 7-dir uşaqlar. Tənasub eləsə sözünüz taparsınız. 57. Modul mənfiyə bərabər ola bilməzdir. Hansı mənası yoxdur? D variantının. 58. X sıx 2 bərabərdir 5, eləyir 7. Bir dəfə də X sıx 2-ni mənfiyə bərabər eləyir. X eləyir mənfi 3. Demək, bu 2 köşdür. Bunların da cəmi eləyir 4. 7-dən 3-ü çıxırıq. Elə bil ki, 4 eləyir. 59. Demək, 59-da hər iki 2 dənə hal yoxdur, 1 dənə haldır. Çünki modul 0-ə bərabərdir. 2 x sıx 6 0-dırsə x eləyir 3. D variantı. 60-da 58 kimidir. Yaxşı yazaq. 2 x sıx 3-ü bir dəfə 5-ə bərabər eləyirik uşaqlar. X eləyir 4. Bir dəfə də mənfi 5-ə bərabər eləyirik. X eləyir mənfi 1. Mənfi 1-dən 4. Bunları da deməli vuranda eləyəcək mənfi 4. B variantı. 61. 2 modul bərabərdirsə, burada elə bir ki, 2 hal var. Ya özlərin bərabərləşdir, ya da birincinin, o birisinin əksinə bərabərdir. Özlər bərabər ola bilməz. Çünki uşaqlar,
Elə də 2x dərisi daha olur. Güya ki, 1 bərabərdir mənfiçə. Bu olmaz. Bu boş çoxluğun. İndi ikinci alı götürürük. Bunu bu birisinin əksinə bərabər edirik. 2x plus 1. Yəni bunun qarşısına mənfilər atırıq. Mənfi 2x plus 3. X-ləri sol tərəfə daşıyırıq. Ədədləri sağ tərəfə. X deyilir 0,5. Yəni 2-ni 4-ə bölürük. Onun C variantı. Sonra baxaq, demək 62-ci suala. Köçləri hasilini istəyir bizdən. Demək, burada bir dəfə özün bərabərləşdirdik, bir dəfə də mənfisin uşaqlar. X bərabər 6, bir dəfə də mənfi qoyacaq qabağına. Ədədlər sağ, yəni dəyişənləri sola ədədlər sağa atmaqla birin 2, birinin 6 olmuş olduğunu gördü. Bunların da 6 ilə 2-nin hasilini istəyir, o da olur 12, D variantı. Sonra baxaq 63-ə. Baxın, cüt, yəni dərəcələr çoxdursa, burada əvəzləmə aparacaq. X kvadratı bərabər T əvəzləməsi aparacaq. Onda X üstü 4 olur T-nin kvadratı uşaqlar. T-nin kvadratı çıx 2T plus 1 bərabərsə 0-ə. T çıx 1-in mötəzi kvadratı 0-dırsa, T bərabərdir 1-ə. Aydındır mı? Biz T-yə nə demişdik? X kvadratı. X kvadratı 1-dirsə, X deyilir plus minus 1. Görürük nə soruşur, elə onu soruşur, o da olur D variantı. Sonra baxaq 64-cü suala. 64-cü sualda da yenə eynidir uşaqlar. Demək, nə eynəcəyik? T əvəzləməsi aparacaq. X kvadratına T desək, olur T kvadrat çıx 5T plus 4. Viyyətlə bunun köçlərini taparıq ki, vuranda 4 eləsin, toplayanda 5 eləsin. Bu da 1 ilə 4-dür görsənir, açıq aydın. 1 və 4-dür. Demək, x kvadratın 1-ə bərabər eləyəcəyik. X eləyir plus minus 1. Bir dəfə də x kvadratın 4-ə bərabər eləyəcəyik. X eləyir plus minus 2. O da olur, deməli, Y variantı. Sonra baxaq 65-ə. 3x plus 1 bərabərdir 25. Niyə? Hər tərəfi kvadratı yüksətdik deyə. 3x bərabərdir 24, x də bərabər 8. Eləcə də 66 da bu tiplidir. 4-ə bərabərləyirik, x deyilir mənfi 2. Sonra baxaq 66-ya, 68-ə, yoxsa 67-ə. 3-cü dərəcədən desə uşaqlar, 3-ü də 3-cü dərəcədən kuba yüksəldəcəyik. X çıx 5 bərabərdir 27, x də bərabər 32. 68-də 4-cü dərəcədəndir. X çıx 3 bərabər 2 üstü 4, X çıx 3 bərabər 16, X də bərabər 19. Bunlar sadədir. Yenə də daha zəif uşaqlar üçün də hamısını bir-bir izah eləyirəm. Çünki orada rəylər bölümünə yazırsınız ki, bəzilərin başa düşmürsünüz. Mən əslində hər iki testdən birini izah eləməyi xoşlayıram ki, o birisini özünüz sərbəst yazırsınız. Lakin bəzi uşaqlar onu da bilmədiyinə görə hamısını yazıram ki, hamı yaxşı başa düşsün uşaqlar. 69. 2x plus 2 bərabərdir. Bunun kvadratı yüksəldirik. X kvadratı minus 6, x plus 9. Demək, hamısını sağ tərəfə keçirəcəyik. Bu mənfi 2 keçir o yana. Olur 8x, üstəyə 7. Toplayanda 8, vuranda 7 eləyən 1 ilə 7-dir. İndi gəl görə nə istəyir bizdən? Biz hansı test eləyirik ümumiyyətcə? 69. Ümumiyyətcə, kökaltı ifadələrdə əgər sağ tərəfdə də dəyişən varsa, mütləq aldığımız cavabları aparıb yerinə qoyun, görün ondan o onu mənalı edirmi? Məsəl üçün, bir bunu mənalı etmir. Birdən 3 çıxanda demək, mənfi 2 eləyir, köşdən də mənfi çıxa bilməz deyənə. Burada bir kənar köşdür, qalır cavab 7. Yaxşı mı? Bunu da yadınızda saxlayın. 70-ci suala baxaq. Demək, tənliyini həll eləyin. Yenə bərabərləşdirəcəyik. 2x bərabərdir 10-a, x də bərabər 5. Yəni, məcbur deyil köçdən ədə çıxsın. Görsünüz, burada da 5 qoyanda kök atda 8 eləyir, burada da. Onda olur cavab 5. 71-ci suala baxayız uşaqlar. Bu mötərizəni ən içdən aça-aça gələcəyik. Yəni, biraz səliqəli şəkildə yazaq ki, uşaqlarımız başa düşsün. X çıxılsın 2x və bu mötərizəni açanda əksinə çıxır hər ikisi. Çıxaq x,
Biz de önce bir motorizan açtık diyene 3 tane dönüp oldu 2 tane. Beraber seçeceğiz. Böyle yazdıktan sonra içerini sadeleştiririk. Hala ki demeli bu burada 2x x x x x'den de x çıkanda 0 x'dir ciddi. Şimdi alı seçeceğiz. Kaldı mənfi 4. Beraber seçeceğiz. 3x sıxılsın x plus 4. Çünkü mənfi müsbətləşir. Yine karşısında mənfi olan motorizə kimi atsaq. O deyilir 2x bərabərdir. Pardon burada 8'dir. 2x bərabər 12, x de bərabər 6. Belə. Y variantı. 71. sual demək oldu Y variantı. Yəqin ki başa düşdünüz. Diqqətlə baxın. Sonra baxaq 70'ye. Yine orta məxrəcə gətirəcəyik. Bunlara orta məxrəc demək. X plus 1, x minus 1 deyil. Bu bura keçir x minus 1. Bu da bunun başına keçir x plus 1. Olur x sıx 1 plus x plus 1. Demek beraberdir 8 bölü 3x'e. Birler islah olundu. 2x bölü x kvadratı sıx 1. Beraberdir 8 bölü 3x. Sarpaz vursa. 6x kvadratı beraber de 8x kvadratı çıx 8. 8 beraber de 2x kvadratı. 4 beraber de x kvadratı. X de beraber plus minus 2. Bir şey de nazarımızda saxlayacak. X farklıydı plus minus 1'den. Zaten bu 2 bundan farklıydı diyene her ikisi çöçtü. Olur C variantı. Yəqin ki başa düşürüz. Yine de baxın. Başlayın uşaqlar. Bana da 73'e. İnşallah 73'ü mantıkla işleyeceğim size. Bak neyi 3'e bölen de 1 eləyir? 3'ü. Buraya 3 olmalıdır. Aydın da mı? Neden 1 çıxan da 3 eləyir? 4'ten. Buraya 4 olmalıdır. Aydın da mı? Bak 4. Bak bu kurukladığım 4 olsa. 4 çıx 1, 3. 3 3'e bölen de 1. Yaxşı mı? Neyi 3'e bölen de 4 eləyir? 12'nin. Bu burada 12 olmalıdır. Neden 1 çıxan da 12 eləyir? 13'den. Bu burada 13 olmalıdır. Neyi 3'e bölen de 13 eləyir? 39'u. Burada 39 olmalıdır. Neyin 3'te 1 cəndə 39 eləyir? 38. Yani bu yoldan yaxşı olar ki başa düşəsiz. Yenə də yazıram. Tənliyi tam görəsiz yenə yazdım. Ən qəşəng variant odur uşaqlar. Arxadan əvvələ gəlirsiniz. Amma belə əsl yolu belədir ki x plus 1 çıx 3. 500 bunun altına 1 qoydum. Tezden bölək 3 çıxaq 1 bölək 3 bərabərdir 1. Yəni biraz sadələşdirdim. Yaxşı. Neçinə? Sonra davam edirik. Bu 3 düşür məxrəcə. Olur. Deməli. 3-də 9, x çıx 2, çıx 1. Bərabər 3. Təzdən bunu ortaq məxrəcə gətiririk. X çıx 2, çıx 9. Yəni bunun altına 1 qoyanda bura 9 düşür. Bölək 3. Bərabər 3-ə. Yaxşı, bunu hələ yazmayaq. 9. X çıx 11. Düzdür mü? Sonra bu 9 tezden düşür aşağı. Olur 27'de X çıx 11. Bərabər de 1'e. X çıx 11. 27 desə. X edir 38. Yaxşı. Bu çətin yoldur. Abi yaxşı məntiqi yolu bir daha deyirəm sizə ki. Orada ola bilər yaxşı görməyəsiniz. Testi qaraladım, qoydum ora. Və diqqətli olun. Bu surətə ümumilikdə dedim 3. Çünki 3-ü 3-ə böləndə 1 eləyir. Sonra buna dedim 4. Çünki 4'dən 1 çıxanda 3 eləyir.
Düzdür mü? Sonra bak, bu 4 olmaq için, bu nisbət 4 olmaq için sürət ne olmalıdır? 12 olmalıdır da. 12'ni 3'e bölən də 4 eləyir. Sonra bu fərq 12 olmaq için azalan 13 olmalıdır da. Şey, 13'dən bir çıxan da 12 eləyir. Düzdür mü? Sonra bu nisbət 13 olmaq için sürət 39 olmalıdır da ki 39 3'e bölən də 13 eləyir. Bu cam 39 olmaq için x'in 38 olması gerekir. Yaxşı mı? Maraqlı test aslında. Bu yolla eləmək biz məqsədlidir. Test satırsız cavaba. Hə? İndi bu neyə? 1 plus x plus 3 bölü 2 de 1. Çünkü 1'in 2 de 1 çıxdı müci. Bərabər 1 plus. Biraz sadeləşib sonra 4'e beraber eləyin uşaqlar. X plus. Bu 2 qalxdı vuruldu surətə 3'e. Yəni elə də 6. Bərabər 4. 1'in üstüne necədir de 4 eləyir? 3. 1 plus 1 bölü x plus 6 3'dürsə. 3'ün altına 1 qoyuruq. Çarpaz eləyir. 3x plus 18 1'dirsə. 3x eləyir. Mənfi 17. B x de eləyir. Mənfi 17 bölü 3. B variantı. Baxın ki, qavrayasınız. 75 də az öncə dediyimiz testdəndir. 6 bölünmüş 1 plus 1 bölü 1 plus x. Daha doğrusu 1 bölü x bölü 2. Hə, və bura 3 olmalıdır da ki, 6'ını 3'e bölün 2 eləyir. Sonra bura 2 olmalıdır. Düzdür mü? Yazıram 1 bölü 1 plus 1 bölü x bərabər 2. Hə. Sonra bura 2 də 1 olmalıdır da ki, 1'i 2 də 1'e bölün 2 eləyir. 1 plus 1 bölü x 2 də 1 desə, 1 bölü x eləyir mənfi 2 də 1. X deyir mənfi 2. Buranı 2 də 1'e bərabər elədim. 1 bölü x'i tapdım. Sonra x'i tapdım. Sonra 76'ya. Uşaqlar, mənə verib ki, x1'in kvadratı çıx x2'in kvadratı 12'dir. Bu necə açırıq? x1 çıx x2, vurulsun x1 üstəcə x2. Bərabərdə 12'ye. Toplayanda cəm verib də bizə ki, mənfi 6'dır. Düzdür mü? İndi mənfi 6'ın nəyə vuranda 12 eləyir? Təbii ki, mənfi 2'ye. Demək, tapdıq ki, x1 çıx x2, mənfi 2'dir. x1 plus x2'in də kitab mənə verib ki, mənfi 6'dır. Bunlar tərəf-tərəfə toplasam. 2 dənə x1 gedir, eləyir mənfi 8, x1 eləyir mənfi 4. x1 mənfi 4'dürsə, onda elə x2 də mənfi 2'dir. Aydındır mı? İndi bizdən nə soruşur? M-i. Bak, bu hissə, C-dir. M plus 2, x1, x2'dir. Yəni, M plus 2, şeydir, mənfi 4 vur mənfi 2'dir. Neçə eləyir? O da 8 eləyir. M deyilir 6. Yaxşı, yəni belə. M 6'dır uşağı. Əvvəl x1-in x2-ni tapdıq, sonra C-ni x1 x2-yə bərabər eləyib M-i oradan tapdıq. Sonra baxaq 77-ci suala. Deyir ki, tənliyin köşkləri x1 və x2 olarsa, K-nı tapın. Əvvəlcə cəmdən istifadə edir. Çünki məlum nə verilibsə ondan istifadə edir. Bəzən hasil verilir, bəzən cəm. Hansı verilibsə ondan istifadə edirik. Biz də bilirik ki, köşklər cəmi 4-ə bərabərdir. X1-in də yerinə 3x2 olduğunu verib. 4-dən x2 4-dürsə, x2 eləyir 1. x2 1-dirsə, x1 də 3-dür. Vəsiyon. K çıx 1. Yenə bax, bu hissə C-dir. K çıx 1, x1, x2 də axı. K çıx 1 eləyir 3. K da bərabər 4. Vəsiyon. B variantı. 78. A'nın hansı qiymətində 2 bərabər kökü olar? D'nin 0 halında. Yəni 64 çıx 4A kvadratı 0'dırsə, 64 bərabərdir 4A kvadratı. A kvadratı 16. A da bərabərdir plus minus 4. O da olur C variantı. 2x1 mənfi 1, x2 5 olarsa, yazıram x kvadratı plus AX plus B bərabər 0. Uşaqlar, köşklər cəmi mənfi A'ya bərabərdir. Köşklər hasılı da B'yə bərabər. Yadda saxlayın. İndi veribdir ki, biri mənfi 1'dir, biri də 5'dir. Mənfi 1 ilə 5'i toplayanda mənfi A'dırsa 4 bərabər mənfi A'ya, A eləyir mənfi 4. Bir də mənfi 1'i 5'ə vuranda B eləyirsə, B deyilir mənfi 5. Fisə,
Demek, indi bizden ne soruşur? A böl B'ni. A'nı da B'ye bölende 4'ü 5'e bölecek. Yine belə qalacaq. Deyə var yani. Her ikisi mənfi olanda attım da mənfilər uşaqlar. Sonra deyir ki, bir kökü A'dır. Bir kökü A'dasa ikisinin de yerine A koyacağız. Bu şekilde olacak. A'nın kvadratı plus 2 A'nın kvadratı minus 12 beraber 0. 3 A kvadratı beraber 12. A kvadratı 4. A beraber de plus minus 2. Şartda mənə verib ki, A müsbətdir. A müsbət isə deməli A 2'dir. Bir kökü yəni 2'dir. X 1 beraber de A'ya, o da böyle 2'ye. Biz de dedik ki, köklər hasılı 12 daxil. Yazırıq X 1, X 2 beraber de mənfi 12'ye. İçin ne vuranda mənfi 12 edir? Təbii ki, daha mənfi 6 olur A variantı. Belə. Sonra baxaq 81'ə. Demek 81'de deyir ki, x'in kvadratı 5x plus p beraber 0. x1'in kvadratı plus x için kvadratı 30 olarsa p'ni tap. Uşaqlar, bizdə yenə nə var əlimizdə? Yəni, kvadrat tənliyi də verməyə də məqsədləri oldu ki, ya x1 x içini verirlər, ya da x1 plus x içini. Siz də baxırsınız məluma ki, bu cəm yerində durub. Deməli yazırsınız ki, bu 5 əbər. Bunun hər tərəfin kvadratı yüksəldək. Çünki kvadratla bir şey verilib bizə. x1-in kvadratı plus 2x1 x2 plus x için kvadratı bərabər 25. Bu ikisinin cəmi verib ki, bizə 30'dur. 30 plus 2x1 x2 25 olarsa, 2x1 x2 mənfi 5'dir. Onda x1 x2 beraber de mənfi 2.5. Yani 2 tam onda 5. Y variantı. Dikkatle baxın. Tez götürdüm elə bil. Kvadratı yüksəltdi. Yerinə qoyduq. Tapdıq. Sonra deyir ki, tənliyin köklərinin hasılı 2 olması için. Bu, əvvəldə də var idi, səhv eləmirəmsə. N-i n minus 1'ə böləndə 2 olmalıdır. N beraber 2, n çıx 2, 2 beraber n. Yəni olur D variantı. Sonra 83'e baxaq. Deyir ki, 83'də. 2 beraber kökün olması için m-in ala biləcəyi qiymətlərin cəmini tapın. Deməli, 2 beraber kökü olması için D0 olmalıdır. Yəni, M plus 2. Və burada A 3'dür. Uşaqlar, B M plus 2'dir. Aslında mənfidir. Onsuz da onun kvadratı götürülür. C də M'dir. Yaxşı qoy, düzgün yazar. İndi yazırıq. M plus 2'nin kvadratı çıxılsın. 4 vurulsun, 3 vurulsun, M. Və bu 0 olmalıdır. Bura qaçaq uşaqlar. M kvadratı plus 4 M plus 4 minus 12 M beraber de 0. M kvadratı 8 M plus 4 beraber de 0. M'in alabileceği qiymetlerin cəmini soruşduğuna göre heç də burada köşlənməyə ihtiyac yoxdur. Cəm deyir, yəni M'in köşlər cəmini istəyir, o deyir 8. Yaxşı mı? Yerinə qoyduq. A'nın, B'nin, C'nin diskriminantı tapdıq, sıra beraberlədik və M'in alabileceği qiymetlerin cəmi çıxdı ki 8'dir. Yenə 2 beraber kökü olması için A 1 çıxılsın K kvadratıdır, B mənfi 2'dir, C 1'dir. D beraber 0 olması için B'nin kvadratı, yəni 4 çıxılsın, 4 vurulsun A vurulsun C. Yəni 1 daha aşağılar. Beraber 0, o 1'in heç bir mənası yoxdur. 4 çıxılsın 4, üstə gəlinsin 4K kvadratı beraber 0'a. 4K kvadratı 0'dır, K da beraberdir 0. Neçə qiymətində deydiyinə görə, yəni K'nın 0 qiymətində, şəhələ, bizə çöçündə. Yaxşı, A variantı. Sonra baxıq 85'e. Deyir ki, ata oğluna 25 yaş böyüdü. 10 il əvvəl də belə idi uşaqlar dediyim kimi. Keçək 10 il qabağdan hesablayır. Sonra üstünə 10 gələrik. Çünki burada maraqlı sual var. Deyir, 10 il əvvəl ata oğlundan 3 mislindən 5 dəfə çox idi. Oğul olsun x 10 il əvvəl. Ata olsun, deməli, 3x plus 5. 10 il əvvəl də yaşlar fərq 25 idi də. Atadan oğlu çıxıb, bərabər eləyirəm 25-ə uşaqlar. 2x 20-dir, x eləyir 10. 10 il əvvəl uşağın 10 yaşı var imiş, atanın 35. İndi deyir, bəs indi 2 yaşı neçədir? Atanın üstünə 10 gələcək, o deyir 45. İndi atamızın 45 yaşı var. Y variantı. Yəni məsələdəki atanın. 46. 24, 47 yaşında bir atam.
Yəni neçə ildən soruşursunuz x gəlir? Uşaqlar neçədir? Hal-hazırda 43-dür deyəsən. Üstünə 3x gəlir. Çünki hər oğul x qədər böyüyür. İndi 47-dən 43 çıxırıq. 4, 3x-dən x çıxırıq. 2x, x eləyir 2. 2 ildən sonra kişinin 49, atanın 49 yaş olacaq. Bunların da birinin 22, birinin 15, birinin 12. Həqiqətən bunlar toplayanda da 49 eləyir 2. Görürük ki, ata bulan yaşları cəminə bərabər oldu. Əziz balalar. Sonra 87. 2 ədədin cəmi 242-dir. Bu ədədlərdən böyüyünü kiçiyinə böldükdə, həmişə belə də kiçiyinə verirsiniz x. Böyük olur 4x üstəgəl 22. Yaxşı mı? Və bunların cəmini 242-yə bərabərləşdiririk. Yazırıq 5x plus 22 bərabər 242. 5x bərabər 220. X də bərabər 44. Və salam, kiçik ədədimiz tapıldı ki, S-dir. Da. Həmişə cavaba baxa-baxa gedin eləyin. Yəni ki, 44 tapdınız, elə onu soruşursa da ehtiyac yoxdur bir sədədi tapmağa. Neyse, 88. Qatar 10 km yolda iki sürətini 15 km saat artırmaqla 2 dəqiqəlik gecikməni aradan qaldırdı. Uşaqlar 10 km deyil. Əvvəl x-lə gedirdi. İndi sonra 15 artırır. Olur x plus 15. 2 dəqiqə şeydir də 60'da 2'dir. Yəni 30'da 1. Yaxşı mı? İndi biz bu tənliyi həll eləyəcəyik. Demək, ortaq məxrəcə gətirək x, vuraq x plus 15. Bura gəlir x plus 15, bura gəlir x. 10x plus 150, çıxsın 10x, bərabər 30'da 1. Vəssalam, 10x-lər getdi. Yazırıq. Deməli, bunu da 150 bölək x kvadrat plus 15x bərabər 30'da 1 çıxdı. Uşaqlar, belə vuracağıq. X kvadrat plus 15x bərabər de 4500. Burada səhv eləməmsə x kvadrat plus 15x çıx 4500 bərabər de 0. Elə bir ki, 60 ilə 75'i vuranda bu ədəd eləyir. Bəli. Cavabın biri 60'dır, o birisi de 75'dir. Yəni artırmamışdan qabaq 60 idi. İlk sürəti 60'dır. Bunu uşaqlar Vietnam elədim mən. Şifahi. Vuranda elə bir ki, 4500 eləyən, çıxanda 15 eləyən 60 ilə 75'dir. Yaxşı, siz de biraz hesablamamızı gəlişdirin ki, yaxşı şifahi tez hesablaya bilərsiniz. Cavab 60'dır. 89. Az öncə eləmişdik. Yenə biri 1-dir, biri də mənfi 3-dür. Hasilini istəyir. Eləyəcək mənfi 3. Baxaq 90-cı suala. Deyir ki, kvadrat tənliyində bu veriləni yazaq. 2x1 plus x2 m plus 1-dir. Bəs köklər cəmi özü nəyə bərabərdir uşaqlar? Özü bərabərdir m çıx 4-ə. Tərəf-tərəfə çıxsaq, x2-lər gedər. 2x birden x1 çıxanda qalır 1'den x1. M'ler de gedər. Birden mənfi 4 çıxanda elə bir 1 çıx mənfi 4 eləyir 1 üstə gələk 4. O da eləyir 5. Yapışım x1 bərabərdir 5'e. X1 5'dirsə. İndi köçün, yəni x'in yerine 5 qoyacaq. Bu tənliyi x'in yerine 5 qoyun. 25 çıxılsın. 5 bırak m çıx 4. Plus m plus 3. Bərabərdir sıfıra. Vuraq açaq. 25 çıx 5m plus 20 plus m plus 3 bərabərdir sıfır. Demək bunları hesablasaq 48 eləyir deyəsən. Bərabərdir 4 demə. M də bərabər 12. Diqqətli olun əziz balalar. Demək birinci verilənləri qarşılaşdırdım. X1-i tapdım. Sonra apardım. Tənliyi de X-in yerinə 5 qoyub M-i tapdım ki M 12-dir. Olur D variantı. Az qalıb, səbirli olun, qutardıq rejim. 91. 91-ci sualda da adi tənliyidir. Vurub açacağız uşaqlar hər iki tərəfi. 3x çıx 6 bərabər 2-də 1x plus 1. Sol tərəfə keçirdəcəyik. Deməli, bunu 0,10'da 5x kimi də yaza bilərsiniz. 2 tam 10'da 5x bərabər 7. X-i tapanda 70-i elə bir 25-ə bölürsünüz. O da eləyir 14 bölək 5 ödəyir 2,8. Hasan sualdır uşaqlar. Yaza bilərsiniz. 93. 92. Köçləri hasılı 3'dür. 93-cü suala baxaq. Kvadrat tənliyin əmsallarının cəmini istəyir. Əvvəlcə bu köçləri tapacağıq. Yəni necə yazılırdı? Bu şəkildə yazılır kvadrat tənliyin köçləri veriləndə. Uşaqlar.
Onu belə qururuq, bayaq demişdim. İndi bunları toplayacağıq. X1 plus X2 eləyir 6. Vuracağıq, eləyir 9 çıx 2. Yəni birinci kvadrat çıx 2-ci kvadrat 7. Tənliyimiz olur bu şəkildə. 6x plus 7 bərabər də 0. İndi bunların əmsalları cəmi. Birinci 1-di, ikinci mənfi 6, üçüncü 7. Bunları toplayanda da eləyəcək 2. Səhvəmsə 2 eləyir. Bəli. 93-cü sualın cavabı 2-di. Sonra keçək 94-də. Demək, buna bir T əvəzləməsi desək. Görürük ki, həmişə uzaq görən olur misalları eləyəndə. Baxın, 2 addım sonra da görməyi bacarın. Olur T kvadrat çıx 5, T plus 6 bərabər də 0. Kökləri 2 ilə 3-dür. Vuranda 6 eləyir. Toplayanda 5 eləyir. Sonra X plus 2-ni, yəni bunu bir dəfə 2-yə bərabər eləyirsiniz. Olur X plus 2 bərabər də 2, X plus 2, X eləyir 0. Bir dəfə də 3-ə bərabər eləyirsiniz. X plus 2 bərabər də 3, X plus 3, X bərabər mənfi 1. İndi bunların hasilini istəyir. Onsuz da hasilini soruşurdusa, 0-ı tapandan sonra heç o birisi kökü tapmağa ehtiyac yox idi. Ona görə ki, 0-ı nəyə vursaq, 0 eləyirdi. Nəysə, köklər hasil oldu 0. Sonra baxaq 95-ə. Biri öbürsündən 5 dəfə böyük. Biri x-di, biri 5x-di. Toplayanda deyir, ədəd orta 9-dur. Yəni, əslində özlərinin cəmi 18-dir. Həmişə ədəd ortanı vursan bu ədəddən sayına. 2 ədəd daxı, 9-u vurdu 2-yə, elə də 18. 6x 18-dirsə, x eləyir 3. Bu 3-dür, bu da 15-dir. Bu ədədlərdən kiçiyini istəyir, o deyilir 3. Sonra baxaq 96-cı suala. Biri digərindən 4 dəfə böyük olan. Biri x-dir, biri 4x-dir. Həndəsi orta kök atda bulan hasili deməkdir. 2 dənə desə 2-ci dərəcədən. 3 olsaydı 3-cü dərəcədən yazacaqdır. Çox bax 2 verir. Həndəsi orta nədir? Kök atda hasil. Bərabər də 6. Və salam 4x kvadratı bərabər də 36-ya. X bərabər də 3. Biri 3-dür. Öbürsü də 12. Demək 96-cı sualda 3-dən 12-dir uşaqlar. Sonra 97-ci suala baxaq. Həyətdə quzular və toyuqlar var. Onların başlarının cəmi 28. Bu tənlər sistemində var idi bu tip məsələlər. Deməli, onların yazırıq x plus y bərabər 28, 4x plus 2y bərabər 80. 2-yə vursaq yuxarını, 2x plus 2y bərabər 56, 4x plus 2y bərabər 80 və aşağıdan yuxarına çıxsaq, 2x bərabər 24, x eləyir 12. Demək, bu 12-dir, bu birisi də 16. Biz 12-ni 4 ayaqlıya demişik, quzu da ilə 4 ayaqlıdır deyə x eləyir 12. Yaxşı mı? Orasına da baxın ki, nəyə nə demişsiniz, yəni əsas orasıdır. Sonra 98-ə baxaq. Deməli, x1 5-dirsə, qoyaq yerinə 5-in, yəni x-in yerinə 5 qoyaq. 25 çıx 5-m çıx 15 bərabər 0, mənfi 5-m bərabər mənfi 10, m ilədir mənfi 2. Aydındır mı? Görə düz yazdıq, bəli. Düz yazmadıq. 10 o tərəfə keçəndə mənfi 10 olur, bu deyilir müsbət 2. M 2 deyəmişim. Köklər cəmi də elə olur da, x1 plus x2 onsuz da M-ə bərabərdir də. Yəni, x2 plus M plus x1 əslində 2M deməkdir. O deyilir 4. Belə. Sonra 99-a baxaq. Sadədir. Su ilə dolu qabın ağırlığı 420-dir. Bir obisinə 6 dəfə ağırdır. 1 x-dir, 1 6 x-dir. Toplasaq 7 x eləyir. 7 x 420-dirsə x-i tapırıq ki, 60-dir. Deməli, qab 60-dır, su da 360-dır. İndi deyir ki, suyun 3-də 2-si boşaldılarsa, suyun 3-də 2-si boşaldılanda 3-də 1-i qalır. 360-ın 3-də 1-i ilə 120. Ya da 3-də 2-sini taparsınız, 240, 360-dən 240 çıxarsınız, eyni şeydir. Bu da 100-cü sual, qəşək sualdır. Deməli, bir sinifdə şagirdlərin 8-də 3 hissəsi oğlandı. Qızların 4 arası oğlanlar 2-də 1 hissəni təşkil eləyər uşaqlar. Demək, 8-də 3-dürsə, onda oğlanlar 3x-dir.
Sinif 5 kızlar 5x'dir, sinif de 8x'dir. Yaxşı mı? Yani bu oğlanlardır, bu kızlardır, bu da sinifdir. Ve kızların 4'ü ayrılsa. Bu kızlar ayrılanda oğlanlar arasında hiç de təsiri olmur. Burası sinifdən çıxır da o 4 nəfər. Yani 8x'den 4 nəfər çıxanda oğlanlar, yani bu 3x sinifin 2'de 1'ini təşkil edir. Çarpaz vururuq. 8x çıx 4 beraber de 6x'e. 2x 4 x deyilir 2. Demek 6 nəfər oğlan var imiş, 10 nəfər kız var imiş. Ümumilikdə isə 16 nəfər uşaq var imiş. Bu ikinci yolu da var uşaqlar. Yəni kızların 4'ü ayrılanda oğlanlar sinifin 2'de 1'ini təşkil edirsə, yarı-yarı olursa, demek kızlarla oğlanların fərqi 4'dür. Yaxşı mı? Yəni fərqi 4 eləyir. Bu da 8'de 4 elə bir şey. Yarısıdır da, düzdür mü? 2'de 1'ini təşkil edirsə 8'de 4'dür. Onun 8'de 3'ü oğlanlardır. Yani orada 2'de 1'i, 8'de 1'i 2 olan fark yaranır. O da 8'de 1'i 2 olan ədəd 16'dır. Yani daha çox elə bunu ilə eləyim. Mən məntiqdən eləməyə çalışdım. Elə bu yol düzgün yoldur. Belə az uşaqlar. Qutardı bir məsulu tənliyədə məsələlər. İzlədiyinizə görə təşəkkür edirəm. Yəqin ki, faydalı olacaq hər birinizə. Çoxdan da gözləyirdiniz. Gözlətdiyim üçün də üzr hesab edeyim. Bax, yox idi online dərslərin əlindən. Bu ay bilirsiniz ki, çətin ay idi. Yəni, daha çox online dərslər keçdiyimə görə səsimdə tutulmalar var idi deyə uşaqlar video çəkə bilmirdim. Yəqin ki, başa düşərsiniz məni. İnşallah bundan sonra tez-tez bölüşəcəm sizinlə videolarımı. Çox sağ olun, uğurlar. Görüşərik inşallah yaxın günlərdə yenə.